Gonçalı Novruz gelir, Gonçalı Novruz gelir. Zurna nağara, koşa nağara sedası altında biz bayram ehval ruheli seher çağına başladık. Bahar kızı ve çok sevdiğim ve hürmet ettiğim Emkar Müsabine ile birlikte sabahınız hayır, çerşembeniz mübarek. Sabahınız hayır olsun değerli tamaşaçılarımız. İlahır çerşembede, torpaq çerşembesinde bizi izleyen bütün tamaşaçılarımızı salamlayırıq, bütün Azərbaycanımızı təbrik edirik. Artıq yazın gəlişinə sayılı günlər qalıb və biz əlbəttə ki, Azərbaycan xalqı olaraq yazın gəlişinə, Novruz bayramına hazırlıq prosesini davam etdiririk. Bəli, bu yola gətirən artıq demək olar ki, 4 çərşənbəni biz geridə qoyduq. Yox, 3-ünü hələ təzə başlamaz. Bəli, sonuncusu elə bugündür. Torpaq çərşənbəsini tamaşaçılarımızla birlikdə qeyd edirik. Kimi tələsir, kimi isə əksinə zamanın və yaşadığımız bu anların ləzzətini dadını çıxararaq yaşamağa davam edir və siz də bu sərçağını bizimlə yaşadığınız qədər təşəkkür edirik. İlk olaraq bayram əhval-ruhəli sərçağında bizə musiqi tövbəsini təqdim etdi Şirvan Folklor Xalq Kollektivi və hər zaman olduğu kimi kollektivin bədii rəhbəri, əməkdar mədəniyyət işçisi Rəhman Rasimovun. Təşəkkür edirik. Bu hələ başlanğıcıdır. Xoş gəldik dostlar. Sizin də yəqin bayram təbrikləriniz var. Çərşənbə ilə bağlı bütün xalqımızı təbrik etmək istəyirsiniz. Buyurun, eşidək təbriklərinizi. Biz də sizi salamlayırıq. Efir vasitəsilə bütün Azərbaycan xalqını salamlayırıq, tamaşaçılarımızı salamlayırıq. Bəli, ilaxır çərşənbə münasibəti ilə, torpaq çəkilməsi münasibəti ilə bütün xalqımızı təbrik edirik. Allah təala bizim həmişə xalqımıza gözəl günlər qismət eləsin. Həmişə bol-bol ruzu, bərəkətli günlər qismətimiz olsun inşallah. Təki, çox təki. Gözəl arzulardır. Biz də bu arzulara qoşuluruq və qeyd etmək istəyirik ki, siz hər zaman xüsusilə belə bayram günlərində bizim qonağımız olursunuz. Proqramımıza xüsusi ab-hava qatırsınız və əlbəttə ki, milli bayramlarımızda Azərbaycanın milli musiqi alətlərinin sədası altında tamaşaçıları salamlamaq çox xoş oldu. Bəli, biz də deməli Şirvan Folklor Xalq Kollektivi olaraq ustadımız, əsas bizim rəhbərimiz Rasim Ələsgərov, əməkdar mədəniyyət işçisi salam göndərdi. Onun da adından bütün təşəkkür edirik. Bu gözəl çərşənbəni təbrik edirik və burada kollektivin üzvləri, burada Fəqandır, İbrahimdir, Cavir müəllimdir, Nofər qardaşımızdır. Onlar da mənim bu gün burada çıxışlar eləyəcəklər. Yenə də gözəl günlərdə inşallah qarşıdan gələn artıq çox bir az müddətdə indi Novruz bayramını biz qarşılayacaq. Deməli, xalqımıza gözəl günlər yaraşır və böyük qələbədən sonra, yəni mənfur düşmən üstündə qələbədən sonra necə də, yəni bu bayramlar artıq bizə nuşdur, gözəllikdir. Xoşdur. Dövlət başçımız İlham Əliyev cənabları başda olmaqla bütün dünya Azərbaycanlılarını təbrik edirəm. Allah bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Allah bizim ordumuzu həmişə var eləsin. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan xalqının milli adət-ənənələri, milli alətləri. Nə bilim, nənə baba bayatılarından tutmuş el dastanlarına qədər. Var olsun Azərbaycan xalqı. Çox gözəl, təbriklərinizə biz də qoşuluruq. Təşəkkür edirik ki, 2 saat boyunca proqramımıza xüsusi rəng qatacaq. İnşallah. Bəli, biz də çalışacaq ki, bu ovqatı canlı telefir vasitəsilə bizi sevən tamaşaçıları səmimi qəlbdən ötürək. Efirimiz canlıdır, həmişə olduğu kimi təkrarı olmayacaq. Yeri gəlmişkən, bugün ap hava tam başqadır, olduqca fərqlidir. İstər anturajda, istər bizim geyimlərimizdə və bu işdə bizə yardımcı olan bizim proqramımızın da qonağı olan çox hörmət etdiyimiz modelyer dizayner. Bəli, Şəlalə Maqsudovaya öz təşəkkürümüzü bildiririk. Milli elementləri hər zaman öz geyimlərində yaşadır və hər zamanda biz önəmli günlərdə, xüsusi bayram günlərində bu cür milli geyimlərdə olmaq istəyirik və bizə kömək edir. Təşəkkürlərimizi bildiririk. Şəlalə xanım onun o sehirli sandıqlarından açdı, geyimləri bizə təqdim etdi. Biz də böyük həvəslə bugün həmin geyimlərdən zövq alırıq və proqramı böləcə təqdim etməyə başladıq. O ki, qaldı qonaqlara. Bəli, bugün musiqili qonaqlarla yanaşı, maraqlı həmsöhbətlərimiz də olacaq. Onlar arasında öz hazırladığı, daha doğrusu yığdığı kolleksiyalarla məşhur olan bir xanım var ki, öz kolleksiyasına müəyyən bir qismi də bugün bura gətirəcək. Kolleksiyacı Natəvən Rəhimqızıdan söhbət gedir. Qədim samavarları, mis qabları, ümumiyyətlə məişət əşyalarına qarşı onda xüsusi bir sevgi var və bu sevginin nəticəsində bir gün Şəlalə xanım, daha doğrusu Natəvən xanım baxdı ki, böyük bir kolleksiya
ortaya çıxıb kolleksiyasıyla birlikdə studiyamıza dəvət edir. Bəli, təsadüfən Şəvalə xanım demədim, çünki o da bizə söhbət əsnasında bəhs edəndə, pardon, bu haqda söyləmişdi. Ümumiyyətlə, insan düşünür ki, bu necə yaranacaq, necə ərsəyə gələcək, necə davam edəcək, amma kifayət edər ki, diqqət etdiyiniz sayə. Xüsusi, əsaslıq, yanaşasız və sonra bu kolleksiya yaransız. Dostlar, samavardan məqayət olun, istidir, qaynardır. Qaynardır. Digər qonaqlarımıza gəldikdə biz qurama sənətindən söhbətləşəcəyik. Studiyamızı təşrif buyurun qonaqlarla birlikdə quramaçılar Afaq Bayramov və Aynur Dünya Malıyeva dəvətlidir səhər çağı proqramına. Bu da hələ son deyil. Eyni zamanda dizaynerlar Aytən Zabitova və Zeynəb Nəzirovan da dəvət etmişik. Novruz adət-ənənələrini özündə əks etdirən bizim xonçamız var ki, xonça bəzədilməsi ilə bağlı bizə gözəl məlumatlar verəcəklər. Həm də studiyamızda xonça hazırlayacaqlar. Əslində, bu cür xonçalar artıq dəbdədir. Hər bir xanım evində istəyir ki, toxunulmaz evə bəzək verən, süfrəyə xüsusi bəzək verən bu cür xonçalar olsun. Daimə tamaşaçılarımız bilir hansı xonçalardan söhbət gedir. Bilməyənlərsə bizimlə birgə qalsınlar. Canlı efirdə özümü sizinlə birgə hazırlayıb göstərəcəyik. Bəli, əlamətlər tarixi günlərdə və eyni zamanda bayramlarda, xoş ovqatlı səhər çağlarında insan istəyir ki, yaxınları ilə bu əhval-i şərifi bölürsün və bu səhər çağda biz dəyərli ziyalımızı dəvət etmişik ki, birlikdə milli dəyərlərimizdən söhbət açaq hansılar ki, onun da yaradıcılığında öz əksini tapıb. Dramaturq, əməkdar incə sənət xadimi, yazıcı Əli Əmirli bizim studiyamıza dəvətlidir. Bəli, proqramımız sizə davam edir. Bu, sadəcə anons xarakterə aşağı məlumat idi. 2 saat boyunca bizimlə qalmağınız kifayətdir ki, bax, bu cür maraqlı qonaqlarla söhbətimizə siz də şahid olasınız. Qaldı ki, bugünkü günə yenə də qeyd edirik ki, torpaq çərşəmbəsini qeyd edirik. Bu, ilaxır çərşəmbədir və xüsusi qaydalar var ki, məhz bugün onlara rəayət olunmalıdır. Onlar hansılardır? Ümumiyyətlə, torpaq çərşəmbəsinin tarixinə nəzər yetirmək mənə elə gəlir, çox gözəl olur, elə deyilmi? Səhri, bəli, xoş insanlarla açmaq, qarşılamaq, qeyd etmək, bu haqda söhbətlər qurmaq və eyni zamanda həmin söhbətləri edəndə xoşa gəlimli Azərbaycan musiqi incilərini dinləmək və daha sonra nələr? Bunların sayı kifayət qədərdir, amma istəyərdim elə çərşəmbənin tarixinə nəzər salaq. Bugün torpağın və həyatın oyandığı ilaxır çərşəmbə, torpaq çərşəmbəsidir. İlaxır çərşəmbə su, od və yer çərşəmbələrindən sonra gəlir. İnanca görə sonuncu çərşəmbədə yer oyanır, torpaq nəfəs alır. İnsanlar havanın mülayimləşməsinə sevinir. Bu təbiət hadisəsinin hər birini çərşəmbələri müxtəlif mərasimlərlə qeyd edirlər. Torpaq çərşəmbəsində hər bir evdə xonçalar bəzənir, bayram süfrəsi açılır, həmin gün küsülülər barışır. Qapı pusma, evdə ailə üzvlərinin hər birinin adına niyyət tutub şam yandırma, qonşularla, qohumlarla bayramlaşma və bir çox adət ənənələr də bugün də yaşadılır. İlaxır çərşəmbədə bayram xonçasına Novruzun atributları olan nədir? Səməni, paxlava, şəkərbıram, qoğal, boyalı yumurtalar, müxtəlif çərəzlər, qoz, fındıq, iydə ilə yanaşı, həm də meyvə qurulları da qoyulur. İlaxır çərşəmbələr müxtəlif mərasim ənənələri ilə zəngindir. İlaxır çərşəmbənin ümumiyyətlə 4 çərşəmbənin hər birinin ayrılmaz və əvəz olunmaz atributu əlbəttə ki, tonqal qalamaqdır. İnsanlar ağırlığım, uğurluğum budda qalsın deyib tonqalın üzərindən tullanırlar. Xalqımızın gözəl adət ənənələrini özündə yaşadan ilaxır çərşəmbəniz mübarək! Ah, nə qəşək, adam lab həvəsə düşür tonqalın üzərindən atlanmaq. Və qeyd edim ki, Emil, bugün ilaxır çərşəmbədə mütləq şəkildə tonqal qalanmalıdır, onun üzərindən tullanmaq lazımdır. Bütün ağırlığımızı, bütün dərd, qəm nə varsa hamısını o tonqalın üstündə yandırmaq məqsədi ilə bunu mütləq hər birimiz edək. Təki, təki, bütün bu haqqında söhbət açılmış məqamlar reallaşsın, gerçəkləşsin. Amma geyiminizdən də diqqətli olun, əgər həmin o geyimlər bir qədər təbii ki, milli geyimlə bunu etməmək lazımdır. Əks halda geyimə ziyan verə bilərik. Təki, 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 biz istədiyimiz reallaşsın və hər zaman bu xoş ovqatla biz bir-birimizə bu enerjini ötürək. Yeri gəlmişim, bütün əməkdaşlarımız dünəndən durmadan çalışıblar ki, bu səhər çağı tam fərqli olsun və elə biz studiya daxil olandan istənilən halda bizə təsir edən musiqiləri qoşmaqdan və yaxud da həmin bizim dostlarımızın eşitdiyimiz bu musiqi sədası altında bizim ovqatımıza təsir edən bu anları yaşamaqdan sonra biz bu enerjini sizə ötürük və eyni zamanda bizimlə çalışan əməkdaşlarımız maraqlı video sürətlər də hazırlayıblar ki, veriliş boyunca biz onları durmadan ardıcılıqla bir-bir sizə təqdim edəcək. Hazırda ən çəmin əməkdaşlarımızdan biri Aynurə Arslan haqqında və
yeri gelmişken onun her şeyi getirdi bu vizyon sürat hakkında söhbet açtığını. Ne derecede büyük hevesle bunu edip bunu elə onun sesinden de duymak olacak. Tamamıyla haklısan. Torpaq Çərşənbəsi barədə Aynur Arslan bize məlumat verəcək. Her şey suskun kimi, her şey lal kimi. Budur sevdiğimiz yaz yakındadır. Yaşıl mənzərələr bir xəyal kimi. İndidən gözümün qabağındadır. Toxunub qarlara günəşin əli. Çağlarkən bir sabah sular nəşəli. Qopdu hər tərəfdən yaza alqışlar, bahara alqışlar, yaza alqışlar. Bugün ilaxır çərşənbə, torpaq çərşənbəsidir. Sonuncu çərşənbə artıq yazın gəlməsinə daha az vaxtın qaldığına işarədir. Təbiət oyanır, bütün ətraf aləm canlanır. Bu çərşənbə xalq arasında ilaxır çərşənbə, torpaq çərşənbəsi və ya çərşənbə suri adlanır. İnama görə ilaxır çərşənbədə torpaq əkinə hazır olur, yəni artıq ona toxum səpilə bilər. Axır çərşənbəyə bir neçə gün qalmış evlər təmizlənər. Bu bayramda təzə paltar giyinmək uğur gətirər. Küsünlər barışar, nəs danışılmaz, xoşa gəlməyən işlər görmək olmaz. Axır çərşənbə günü insanın əməli, niyyəti, nəfsi də təmizlənmiş olur. Tonqal qalamaq, od üstündən tullanmaq, qulaq falına çıxmaq, papaq atmaq bu çərşənbənin gözəl adətlərindəndir. İlaxır çərşənbədə süfrədə şamların qoyulması mütləqdir. Yeməklərin şahı plovdur və mifoloji anlamda götürsək, düyü bərəkət rəmzidir. Sözsüz ki, yazın gəlişi, təbiətin oyanmasının nişanəsi səməni də olmalıdır. Eləcə də şəkər bura, paxlava kimi şirniyyatların olması bolluğa işarədir. Bayram xonçası hazırlayıb qonşu evləri gəzərlər. Xonçadan qonşulara pay verərlər. Bu bayram bir daha sübut edir ki, Novruz xeyrxahlıq, humanizm və bərabərlik bayramıdır. İlaxır çərşənbənin sevilən xüsusiyyətlərindən biri də bu günə xas olan fallardır. Belə ki, qonşulardan birinin qapısına yaxınlaşıb, sakitcə pusurlar. Bu zaman eşidilən ilk sözü yozub, bəxt haqqında müəyyən fikirlər söyləyirlər. Yatmağa gedəndə 7 ulduz sayarlar. Ulduzları sayandan sonra bir kəlmə də olsa danışmaq olmaz. Bu halda öz qismətini yuxuda görərsən. Ana uşaqlarının başından tük qırar və axar suya atar. Bir qap həmin yerdən su götürər və uşaqlarının üstünə çiliyər. İnanca görə bu su təmizlik, sağlamlıq, paklıq gətirir. Başqa inanca görə niyyət tutub gözləyərlər. Kim qapını açıb içəri girsə, onun birinci sözünü niyyətə görə yozurlar. İlaxır çərşənbədə havanın necə olmasından asılı olmayaraq, kəndlərdə insanlar tarlaya çıxar, heç olmasa torpağı 2-3 dəfə birləyərdilər. Burada məqsəd torpağı yuxudan oyatmaq və artıq əkinçilik vaxtının yetişdiyini xəbər verməkdir. Bir əfsaniyə görə su, od, yel birləşib, yatmış torpaq xatını oyadırlar. Onlar birlikdə əl-ələ verib, zəmzəm gəldi, atəş gəldi, yel gəldi, təzə ömür, təzə məhsul, il gəldi deyə oxuya-oxuya işıqlı dünyaya çıxırlar. Deyirlər, həmin gün elin əziz günü olan axır çərşənbə idi. Elə ona görə də Novruz yenilik, dirlik deməkdir. İlaxır çərşənbə arzularınızın reallaşmasının başlanğıcı olsun. Bayramınız mübarək. Aynur Arslan, Səhər Çağı. Novruz bayramı hər bir azərbaycanlı üçün əziz bayramdır. Bu hər bir insanın bayramıdır. Hər bir vətəndaşın bayramıdır. Ulu babalarımızdan bizə əsrlərdən əsrlərə keçib gəlmiş əziz bayramdır. Bu bayram həm adi insan bayramıdır, həm millət bayramıdır, həm xalq bayramıdır, həm də dövlət bayramıdır. Bu bayramı bütün başqa bayramlardan fərqləndirən cəhət bundan ibarətdir. Novruz bayramı bizim sevimli bayramımızdır. Əsrlər boyu xalqımız bu bayramı qeyd edir. Azərbaycan dövləti möhkəm milli mənəvi dayaqlar üzərində qurulubdur. Biz öz mədəniyyətimizi,
incəsənətimizi, ana dilimizi, bayramlarımızı qoruyuruq, yaşadırıq. Və müstəqillik dövrü onu göstərdi ki, ancaq milli köklər üzərində qurulmuş dövlətlər uğur qazana bilər, o dövlətlərin gələcəyi var. Novruz bayramınız mübarək, hörmətli və istəyirli televiziya tamaşaçıları. Nə yaxşı ki, bugün biz fəxarət hissi ilə bu haqda söhbət açırıq və milli dəyərlərimizə sahib çıxırıq. Dövlətimizin səyi nəticəsində artıq bütün dünyada Novruz bayramı Azərbaycan adı ilə də bağlıdır və 21 mart məhz elə UNESCO səviyyəsində Novruz bayramı olaraq qeyd olunur. Biz böyük təntənə ilə bu bayramı qeyd edirik, amma müəyyən səbəblər rücbatından, hansı ki, bugün bütün dünyada tüyüqyan edir, bugün bu miqyasda qeyd olunmayacaq bayram. Amma ənənələri qoruyub saxlayaraq, biz bütün qayda-qanuna əməl edərək, ümumilikdə, birlikdə bu bayramı yaşamaqdayıq. Bəli, bu il tamamilə başqa bir ab-havadayıq. Əsl bayram ab-havası hiss olunur. Çünki vətən müharibəsində əldə etdiyimiz qələbə məhz bunun üçün gözəl bir səbəbdir. Artıq Novruz bayramına sayılı günlər qalıb, dəyərli tamaşaçılarımız və bugün biz çərşənbəni yaşayırıq. İnanırıq ki, elə bütün problemlər, sizin narahat eləyən, isyan eləyən hansısa bir məsələlər hamısı geridə qaldı. Novruz yazın gəlişi deməkdir, yeni ilin başlanğıcı deməkdir əslində bizim üçün. Və inanırıq ki, bu başlanğıc da bizi daha gözəl günlərə götürəcək, bundan da daha gözəl günlərə götürəcək. Günün tarixinə gəldikdə isə təəssüflə qeyd edirik ki, bugün sevimli və dəyərli aktyorumuz Azərbaycan teatrında yaratdığı obrazlarla, əlbəttə ki, kinoda da kifayət qədər obrazlar var, amma mənim üçün daha çox teatr aktyoru kimi yadda qalan Rafael Dadaşovun xatirə günüdür. Xalq artisti Rafael Dadaşovun xatirə günündə biz onun yaradıcılığına nəzər salırıq audiovizual formatda. 1976-cı ildən Akademik Milli Dram Teatrında çalışan sənətkar onlarla səhnə əsəri və filmlərdə maraqlı obrazlarla yadda qalıb. Rafael Dadaşov Azərbaycan televiziyasında hazırlanan bir çox tamaşalarda rol alıb. Həmin teletamaşalar arasında Anarın Ötən ilin son gecəsində Rüstəm Aslan Qəhrəmanovun Səni axtarıram və bağışladı Vasif müəllim. Rəngiz Qasımovanın Yollar görüşəndə də Həmid Hüseyin Cavidin Topal Teymurunda Orxan Üzeyir Hacıbəylinin Oradan buradan da Həmid İlyas Əfəndiyevin Mənim günahımda sahib İslam Səfərlinin göz həkimində Rauf obrazları ən yadda qalan və uğurlu hesab olunur. Aktyor Var olun qızlar, yarımçıq qalmış Sirinada, Bəxt üzüyü, Mənim ax şəhərim bədii, Qaçaq Süleyman televiziya filmlərinə də çəkilib. Xanım, bu sizə və Zəhmət xanıma çatacaq. Təşəkkür edirəm. Şəxsən ikimizin adından. Sən olub, niyə qalın qaradır? Hə? Yox, qalın qara deyil ki. Sən irəli sürdüyün fikir Salman bəyin xoşuna gəlir. Damım. Toyada tələstirir. Rənanı bazar günü evinə qonaq çağırıb. Deyirsən evlənir? Ne? O te tatlı. Xalq artisti, sevimli aktyorumuz həqiqətən də yaratdığı obrazlarla bütün Azərbaycan xalqının qəlbində yer tutub və hər bir obrazı da layiqincə ifa edib, Emil. Bəli, mənə elə gəlir ki, çətin onun ərsəyə gətirdiyi bu sənət incilərində iştirakını kimsə təkrar edə bilər. Yaratdığı məktəbi bəli, davam edirlər, amma onun kimi inanmıram. Şəxsən tanış olduqda və eyni zamanda ünsiyyət qurduqda nə dərəcədə səmimi və pozitiv insan idi. Bəli, nikminə var reali insan idi. Nikminə var ruhiyyədə olurdu Rafael müəllim. Şedevrlərdə özünə məxsus yer tutan, haqqında söhbət açdığımız dəyərli aktyorumuz və təkrarsız bir insan Rafael müəllim.
Biz devam edirik. Bugün geldik deyilsin. Çok değerli qonaqlarımız artık studiyada yer almaqdadır. Biz onları bir-birisə təqdim etmək istəyirik. Əli boş gəlməyiblər. Çərşənbə axşamında ümumiyyətlə nələr etməliyik? Başlar yaman işə qarışır. Onlardan elə biri kolleksiyacı Natəvan Rəhim qızıdır. Natəvan xanımı gəl qarşılayaq Emil. Əli böyük məmnuniyyətlə. Sabahınız xeyir olsun. Allah'a çərşənbəniz mübarək Natəvan xanım. Kolleksiyasına müəyyən bir qismlər buradadır. Nə qəşəng geyimdə gəlmişsiniz. Necə də sizə yaraşır. Bu o deməkdir ki, Natəvan xanım bizim milli adət-ənənələrimizə, milli ruhumuza uyğun bir xanımdır və bunu öz geyimində də bir üzə verib. Özünüzdən əvvəl kolleksiyanızın müəyyən bir hissəsi gəldi bizim studiyamıza. Əməkdaşlarınız gətirdilər. İstəyirsiniz əyləşin, istəyirsiniz ayaqüstü, istəyirsiniz necə rahatdır. Buyurun əyləşin. Təki bizə gələn qonaq özünü rahat hiss eləsin. Xüsusilə bayram əhval-ruhiyyəli proqramda. Natəvan xanım, milli dəyərlərimiz, adət-ənənələrimiz nə gözəl ki, bugün yaşadılır. Onlar xalq tərəfindən sevilir və dövlət səviyyəsində biz bu bayramı qeyd edirik. Müəyyən illərdə, bəlkə də qadağalar qoyulduğu halda bəzilər düşünürdülər ki, xalqın yaddaşından bu milli dəyərləri silmək mümkün olacaq. Amma elə deyil, çünki bu elədir, soydan, bəli. Kökdən gəlir ki, bəli. Əsrlər, qərinələr əvvəl yaranan bu ənənələr bugün özündə də yaşadılır və bundan sonra da yaşayacaq desək, mən elə gəlir ki, səhv etmiş olmarıq. Çünki hazırda çağdaş dövrdə bu təntənə ilə biz bunu vurğulayıb qeyd ediriksə, bundan sonra da əminliklə edə bilərik ki, belə olacaq. Bəli, elədir, düzdür. Natəvan xan, bilirik ki, sizin kolleksiyanızda daha çox samavarlar, mis qablar, məişətdə ümumiyyətlə istifadə olunan qabları toplayırsınız. Yəni ki, bunda bir tarixçəsi var, elə deyil mi? Hər şey necə başladı? Hansı qab idi ki, bax siz onu gördünüz, ona belə deyək, ilk baxışdan vuruldunuz və dediniz ki, mən bunu özümdə saxlamalıyam. Və daha sonra bunun əlbəttə ki, ardı gəlir. Mən özüm də balaca bir digər bir əşyanın kolleksiyacısı olduğum üçün bilirəm ki, bu ümumiyyətlə bunun bir yaranma tarixçəsi olur, elə deyilmi? Sizdə elədir. Necə baş verir bu? Bu hansı kolleksiyadır? Sual yaranırsa, sabunlar yığır. Elədir, elədir, düzdür. Yəni, məndə əvvəlcədən həmişə qədim əşyalarımıza qarşı münasibət çox gözəl olub. Həmişə sevmişəm onları, həmişə onları toplamışam, həmişə onları əzizləmişəm. Yəni, onlara mənim məhəbbətim həmişə çox olur. İlk əşyanız hansı oldu, qədim əşya? İlk əşyalarımdan ən birincisi samavarlar olub. Samavarlar olub. Samavarları birinci yığmağa başlamışam. Ən əsası bu, nənəmizdən, babamızdan, yəni adət-ənənələrimizə görə onlar həmişə bunlardan istifadə eləyiblər. Ona görə mən də həmişə bunlardan yəni, qoruyub, saxlamışam. Siz necə, sultanlıq edib gəlib kömür, odun atırdınız? Nənə baba demirdi, boğarsan qızım eləmə. Olub, bəli, həlbəttə ki, balaca uşaq vaxtlarından həlbəttə ki, belə bir şeylər olubdur. Natəvan xanım, çox fərqlidir, elə studiyaya gətirəndə bayaq Əkbər. Mən dedim ki, Əkbər, nəyə görə bu belə fərqlidir və nə üçündür? Özəlliyi nədir? Dedi ki, Natəvan xanım gələr, özünü soruşarsın. Bəli, bu fərqli bir samavardır. Deməli, bu 1870-ci ilə aid olan bir samavardır. Ay, nə gözəl. Bu gün üçün onun 150 yaşı var. Çox yaxşı qalıb 150 yaşı. Üstündə keyfiyyət nişanı var. Əmin əllərdədir, Emir, ona görə. Üstündə keyfiyyət nişanı var. Yəni, saxlamışam belə. O qədər onları sevirəm, yəni onları əzizləyirəm. Natəvan xan, bu alt hissəsi nə üçündür? Bax, burası. Ora neft tökmək üçündür. İstiqalsın. Əkbərin versiyası kömür üçün istiqalsın deyil, düz alınmadı. İstiq kömürləri oraya əlavə edirik ki, su soyulmasın. Yuxarı hissəsi kömür üçündür, aşağı hissəsi neft üçündür, istiqalmaq üçündür o. Yəni, kömürlə də, neftlə də çalışır. Xüsusilə bu Novruz günlərində, çərşənbələrimizdə yəqin ki, sizin masanızın üzərində bu Novruz təamlarını qədim qablarda təqdim edir sizə. Bəli, elədir, elədir. Yəni, əliniz gəlir ki, o kolleksiyaları götürür, heç olmasa bayram günlərində istifadə edəsiniz. Elədir. Biz də səhər çağı fincanında isti su gətirmişiz. Çox sağ olun. İstəsəz içərsiniz. Çox sağ olun. İcazə verin, sizin məclisə yaxına eləşim. Mən bilirəm ki, Natəvan xanım, bəzi adət-ənənələr var ki, siz onlara bu gündə riayət edirsiniz. Xüsusilə çərşənbə axşamı üçün nəzərdə tutulan adət-ənənələr var. Siz bunlar barədə bizə deyəsən məlumat vermək istəyirsiniz. Əslində, hər bölgənin özünə məxsus adət-ənənələr var ki, ona riayət edirlər. Sizin olduğunuz bölgədə çərşənbə günü səhər sübh açılandan bax nə edirlər? Bizə danışın.
Elədir. Bax, biz tərəfdə səhər açılandan programa başlayırlar. Məsələn, səhər çağı canlı efirində. Siz tərəfdə necə? Elədir. Biz tərəfdə hər bölgələrin özünə məxsus xüsusiyyətləri var. Özünə məxsus, yəni, adət-ənənələri var. Bizdə də, yəni, biraz fərqli olaraq o həmən... bölgələrdən fərqli olaraq biz də yəni sizdə yəni ha tərəfə bax deyin biz də yəni tamaşaçılar da bilsin. Ordubadda. Ordubaddan bəli. Lap yaxşı. Bəli, Ordubaddan. Gözəl dilbər güşələrdən biri. Çox sağ olun. Xan bəzəyirlər. Bayramlara gedirlər, bayram hədiyyəsi aparırlar. Ən əsası... Səbnə bizim başımızı qarışdırdı, harası getdi? Siz bugün belə etmişsiniz. Mən studiyada gəzirəm. Nəsə bir gözəl bir ətir gəlir, bir qoxu gəlir. Amma səhər tezdən fikirləşirəm, ay dostlar, nə aş ola bilər sizcə. Bu mənə aş ətri gəlir. Belədir. Düz tapmışam. Düz tapmışsınız. Ay, mən də deyirəm bayaqdan bu studiyamızdan axıb, adətən çərşənbə axşamlarında aşın ətri gəlir. Amma görün, Nataman xanım necə qoçaq xanımdır ki, səhər tezdən durub, saat 8-də canlı efirə gəlib və... Aş süzüb gətirir. Elədir. Ay, əllərinizə sağlıq. Nuş olsun, nuş olsun. Bəli, elədir. Səhər tezdən qalxmışam. Xüsusi bugün axır çərşənbəmiz, torpaq çərşənbəsi üçün xüsusilə səhər çağı verilişi üçün hazırlamışam. Nə qəşək. Buyurub dadına baxa bilərsiniz. Çox sağ olun, nuş olsun. İnanın, biz buna başlasaq xüsusilə mən veriliş yaddan çıxa bilər. Bax, dedi, süb tezdən. Adətən elə Ordubadda belə olur, eləmi ilaxır çərşənbənin? Başlanıqacaq. Bəli, elə olur. Səhər tezdən, gün doğmamışdan əvvəl, səhər tezdən, yəni yaşlılar otururlar stol başında, balacalar, orta yaşlılar, orta nəsil insanlar, hamısı gedir onları, bayramlaşır, əllərində hədiyyələri ilə gedirlər. Yəni, çox maraqlı olur. Bizdə də fərqli olur bilirsiniz. Çox gözəl adət ənənələrimiz var. Siz sadaladıqca onların hamısı bir-bir gözümüzün önündən keçir. Təbii ki, bu il pandemiyada bu şərtlərə uyğun olaraq biz davranacaq. Amma ümumilikdə götürdükdə isə bunlar hamısı, yəni yaşlıların ziyarətə gedilməsi, qonum-qonşunun bir yerə toplaşıb şiriniyyatların hazırlanması prosesi sizdə də eyni bu cür ardıcılıqda davam edir. Elədir, amma bizdə biraz fərq ondadır ki, bizdə xan bəzənir. Bizdə, yəni, xanı bəzəyirlər, əməli başlı, yəni, gəzdirirlər, başqa kəndlərə aparırlar. Yəni, bu mənada biraz fərq olur o bir bölgələrdə. Bəli, fərqi bunda olur. Xan bəzənmə, yəni, məqamı keçirilir. O seçim necə baş verir? Necə seçirlər əmin xanı? Hansısa şərtlər var yəqin ki? Şərtlər var, bəli. Məyarlar var. Hə, bəli, şərtlər var. Yəni, dar ağacı olur bizdə, onu cəzalandırırlar. Xan, yəni, özünü necə aparmağından da asılıdır, belə, yəni, gülməməlidir. Belə bir şeylər də olur, maraqlı bir şeylər, bəli. Bir anlı xan olmaq istedim, amma bu şərtləri işləndən sonra... Yox, sən elə aparıcı olaraq qal, üstüzəmizdə çox gözəl təamlar var. Aha. Söhbətimiz davam eləyəcək. Biz hələ aş qazanına da yaxınlaşacaq. Hələ Nataban xanımın özəlləri ilə hazırladığı digər bir şirniyyat da var ki, siz onların yeməli olduğuna inanın, insan elə bir ki, bir rəsm əsəridir. Birazdan onu da sizə göstərəcək. Amma sözü verək musiqiyə, Emil. Nə deyirsən? Əgər seçim yoxdursa... Əslində, Emil istəyir də aş yesin. Səbr elə, sonra desertə keçək. Böyük məmniyyətlə, təşrif edirəm, Pərviz, salamları, xoş gəlir. Sabahınız xeyir olsun, çərşənbəniz mübarək. Nə yaxşı tez gəldiniz? O da deyə, sən aşın ətrinə gəlir. Qarışmışdı səhvədə. Aşın ətrinə də hamısı. Buyurun, yaradıcılığınızı. Hələ görüntülə qonaqlarımız gələcək bu aşın ətrinə. Xoş gəlir hamısı, buyurun, buyurun. Güzel görmedim, dünyada senden güzel.
vatan. Aralım düzüm vatan, gecem gündüzüm vatan. İlk eşkim son menzilim, her sözüm vatan. Vatan eşkinden ezel, ezel görmedim. Dünyada senden güzel, güzel görmedim. Azerbaycan, Azerbaycan, şerefim canım. Sen eşkim adım sanım Azerbaycanım. Azerbaycan, Azerbaycan, şerefim canım. Sen eşkim adım sanım Azerbaycan. Azerbaycan, şerefim canım. Sen eşkim adım sanım Azerbaycanım. Azerbaycan, Azerbaycan, şerefim canım. Sen eşkim adım sanım Azerbaycanım. Azerbaycan, Azerbaycan, şerefim canım. Sen eşkim adım sanım Azerbaycanım. Azerbaycan, Azerbaycan, şerefim canım. Sen eşkim adım sanım Azerbaycan. Sen eşkim adım sanım Azerbaycanım. Teşekkür ederim, teşekkür ederim. Bu emosiyaları Perviz ifa zamanında ve bitenden sonra da ötürdüm. Hele mütləq müraciət verəcək yaradıcımızın. Studiyamızda yaxşı doğru dəyişiklik var. Qonaqlı, qaralı səhər çağı davam edir və biz icazəniz ilə Natəvan xanım təşrif buyuran bu gənc xanımlara da müraciət edək, onları təqdim edək, daha sonra davam edərik. Bəli. Gələn qonağa hörmət bizim üçün əsas şərtlərdən biridir. Bu arada isə bizim bir bağlantımız olacaq dostlar. Elvira Səfərli hal-hazırda bizim əkdaşımız Aida Nəsirovanın yanındadır. O da orada bir xonça hazırlayır. Digər qonaqlarımız burada studiyada əlbəttə ki xonça hazırlığına başlayacaqlar. Biz onlara yaxınlaşacağıq. Amma mən Elviranın da qonağının, yəni dizaynerin hazırladığı doğrudan mənə maraqlıdır. Necə alınacaq xonça? Emil, bağlanaq. Elvira, bizi eşidirsən, sabahın xeyir olsun. Çərşənbələriniz mübarək olsun. Xoş gördük. Sabahınız xeyir dostlar, bəli mən də bütün xalqımızı ilaxır çərşənbə münasibəti ilə təbrik edirəm və biz bugün Novruz bayramının, Novruz süfrəsinin əvəz olunmazı olan xonça bəzədilməsi ilə tanış olacaq və Ayda xanım bizə məlumat verəcək bu barədə. Ayda xanım, zəhmət olmasa xonça bəzədilməsi haqqında hansı nüanslara diqqət olunmalıdır və s. Biz öncə xonçamızı hazırlayarkən əvvəlcə dizaynı fikirləşməliyik, dekorumuzu qurmalıyıq. Burada dekor qurarkən milli ornamentlərə diqqət verməliyik. Yəni yazın dekorumuzda yazın gəlişini, budaqları qoymaqla biz onu göstəririk ki, yaz gəlir, ağaclar tumurcuqlayır. Artıq yaz, odun, alov, tonqal yandırılır. Sonra isə biz məsələn çərəzləri gigiyenik şəkildə streçləyirik. Çünki bunlar yeyinti olduğu üçün bunlara bir fikir verməliyik. Və hər birini günəş formasında, ay ulduz formasında, istənilən konfetləri, çərəzləri, şokoladları dekora uyğun, qeyri-adi, kreativ yığırıq. Aha. Və bu da bizim üçün daha yaxşıdır ki, yeni-yeni dizaynlar, yeni-yeni işlər günbəgün maraqlı olur, müxtəlif fikirlər olur. Xanımlarımız da belə bir işi görərkən onlara da motivasiya olur. Onlar günü-gündən öz fikirlərini, düşüncələrini inkişaf etdirirlər və sonradan hansısa xanımlar bu işlərlə əlaqəli öz gələcək karyeralarını qururlar hətta. Bəs bu xonçamızı digərlərinə fərqləndirən nədir? Bu xonçada digərlərinə fərqləndirən odur ki, yəni ki, bütün nemətlər burada var. Novruz bayramına aid bütün nemətlər var. Amma burada biz elə bir dizayn qurmuşuq ki,
həm gigiyenik baxımından nəzarət edirik və həm də yenilik gətirmişik, qeyri-adilik, kreativlik gətirmişik və ona görə başqa xonçalardan, standart dizayn olmuş xonçalardan fərqlənir. Təşəkkür edirik, əllərinizə sağlıq. Bəli, əziz aparıcılar, biz Novruz süfrəsinin, bir daha deyirəm, əvəz olunmazı olan xonçaların bəzədilmə prosesi ilə tanış olduq və mən bir daha bütün xalqımızı İlaxır Çərşənbə münasibəti ilə təbrik edirəm. İndi isə söz sizdədir. Çox sağ olun, biz də təbrik edirik. Ay, nə gözəl. Zövqlü Azərbaycan xanımlarının ideyaları tükənmir. Bax, bu cür fərqli, maraqlı, hər bir hazırlanan xonça inanın ki, digərinə bənzəmir. Çünki orada hər bir dizaynerin özünə məxsus, xüsusi toxunuşları var. Necə ki, bizim studiyamıza gələn dizaynerları da digərlərindən fərqləndirən cəhətlər var, əminik. Elə birincisi odur ki, onlar bizim studiyada tamaşaçılarımızın qarşısında bir xonça hazırlayacaqlar. Hesab edirəm ki, Emil, onların əlinin altında olan bütün ləvazimatlar hansılar ki, istifadə edirlər, hər kəsin evində var və hamı da hazırlayıb qeyri-adi, maraqlı tərzdə qonaqlarını qarşılaya bilər. Natəvan xanım, siz bizimlə siz heç bir yerə getmirsiniz, darıxmayın. Sizə də yəqin maraqlıdır, elə buradan izləyə də bilərsiniz ki, bizim xanımlar necə xonça hazırlayırlar. Xoş gördük. Aytən, Zabitova və Zeynəb Nəzirova, sabahınız xeyir olsun, çərşənbələriniz mübarək olsun. Ay, həmişə iş başında olasınız. Nə gözəl əl işləriniz var. Bax, biz burada izləyirik, hamısı bir-birindən fərqlidir. Və siz çalışırsınız ki, bütün Novruz elementlərini bu xonçada əks etdirəsiniz. Doğru mu? İzah edirəm. Kimin cinsə bu sınmış budaqdır, amma anında o gül çiçəyi açıb, əslində, ağac olacaq. Novruz ağacına çevriləcək. Əslində, mən çalışdım ki, bu xonçada hər kəsin evində olan ləvazimatlardan istifadə edib, özünə bayramlıq hazırlaya bilsin. Daha çox uşaqların sevdiyi bayram olduğu üçün onların sevdiyi tərzi hazırlayacaq. Və onları bir-bir qoparmaq xüsusi zövq verəcək sonra. Novruzları xatırladırıq, bunu bilirsiniz. Məni lab çiçik yaşlarıma apardınız, Zeynəb xanım. Əsas kreativ yanaşmadır. Bəli, elədir ki, var. Buyurun, sizi eşidək. Buradan daha yaxşı görə biləcəm. Deməli, burada bir kiçik ev hazırlamışsınız, düzdür. Hətta ev belə yaşıllığın içərisində sanki bir meşədədir. Artıq orada da baharın gəlişi hiss olunur. Hər tərəf yaşıllığa çevrilib. Orada bir hətta... Hələ kəpənəyi demirsən. Uğur böcəyi var, kəpənəyi var, göbələyi var. Daha nələr olacaq? Hansı elementləri əlavə edəcəksiniz? Buyurun. Davam edək işinizə. Təndir yapan nənə hazırlayacağım və hər kəsin evində hazırlaya biləcəyi plastirindən, uşaqların, böylərin hər bir yerdən ala biləcəyi rahat materiallardan istifadə etmişəm. Bəli, hasarın arxasında nəyi gizlətmişdiniz? İndi biz ona göstərəcəyik. Nənənin xəbəri olmadan biz bunu götürdük. Heç insanın inanmağı da gəlmir ki, bunlar canlı deyil, dostlar. Amma hər biri bildiyimiz plastilindən hazırlanıb. Qəşək. İnsan götürüb yemək istəyir, Zeynəfəm. O qədər canlı görürlər. Oxlu da plastilindəndir, yoxsa bir şüb o da var. Bəli. Xonçada ümumiyyətlə çalışdığımız qədəri ilə kardon və həyətdən, evdən tapdığımız şeylərlə yeniliklər, ləvazimatlarla yeniliklər. Bax, rəfiqəniz kömək edir sizə. Aytən xanım, Aytən xanıma da yaxınlaşaq. Sabahınız xeyir olsun, Aytən xanım. Siz də iş başındasınız və sizdə də fərqli bir iş təqdim olunacaq. Hələ qazının biçimə mərasidir. Mərhələsidir. Hələ kitab hazır deyil. Əsas yaşıllıqdır. Yox, onsuz da tam hazır olmalı deyil. Yəni, biz istəyirik ki, proqram boyunca bunu hazırlayaq. Biz saat ona kimi tələsmirik. Demək, biz burada dəyirmanımızı qoyacaq, iki mərtəbə kimi həyət fikirləşmişik. Bu da əl işidir, özünüz hazırlamışsınız. Özüm, mən hazırlamışım. Mühərrik haradan qoşulu? Hələ. Bu küləklə çalışandı, anladım. Hələ qoşulu. Sonra? Sonra bura təndirə çörək yapan nənə. Nənə bilmədim, bu məhəllədə olacaq, yoxsa o bir həyətə? Nənəniz çoxdur, Emin. Təki, amma baba görmədim, heç baba görmədim. Babalar gedib ov arxasınca. Odun dalınca gedib. Odun dalınca, ov arxasınca. Bax, siz belə, bayram günlərdə belə işlədirsiniz babaları. Xanımlar da boş dayanmırlar. Məsə, bayram süfrələri əziyyət zəhmət əsasında... Ortaya çıxmır, ərsəyə gəlmir, Emin. O şiniyyatları bişirmək, onların hamısı gözəl süpreyə təqdim etmək. Baxanda adam elə bilir ki, əziyyət deyil, sizə zövq verir bu, ürəkdən inirsiniz bunu. Mən də elə təəssüf edirəm. Bax, icazə ver, bununla razılaşım. Elədir ki, var. Çünki Azərbaycan xanımları hər biri gördüyü işdən böyük zövq alırlar. Necə ki, bizim dizaynerlərimiz bugün studiyamızda böyük zövqlə bu gözəl əl işlərini tamaşaçılarımıza təqdim edirlər. Hələ tamamlanma işlərində xeyli var. Biz sizə mani olmaq.
Mən elə gəlir ki, Natavan xanım çox darıxmasın deyə qayıdaq yenidən. Bəli, Natavan xanım, siz xanımların xonçalarını izlədik. Siz necə sevirsiniz evlərinizdə bu cür xonçaları bayram süfrələrinə qoymaq? Həm də ki, sevirəm. Özüm də bu da evdə var, hazırlayıblar. Qohumlardan gətiriblər, özüm hazırlamışam. Nə gəlsin. Artıq bayramlaşma prosesi sizdə baş verib. Natavan xanım, zəhmət olmasa gəlin. Bu səhərdən haqqında danışdığımız, əslində bu studiyamıza daxil olanda mən elə bildim ki, xüsusi bir kreativ şəkildə hazırlanan sanki bir səməniymiş kimi düşündüm. Sonra redaktorumuz Vüsalə xanım mənə dedi ki, Aysa binə, sən nə danışırsan? Onlar hər biri qazandı, içində də aş var. Dedim, Vüsalə, bu çərşənbə zarafatıdır mənə. Dedi, yox, bunlar bir həqiqətdir. İndi mən... Sən də inandın Vüsalənin dediyini. Əlbəttə, necə mən ona həmişə inanıram. Müqayət ol, müqayət ol. Artıq burada Vüsalə, narahat olma. Təmurlar azmış kimi, Natavan xanım hələ qab-qacaq da gətirir. Natavan xanım, nədir bunlar? İçində nələr var? Aşdı, aş dəmləmişəm. Aha. İnsan əli də gəlmir, açmağa. Bu qovurmasıdır, qarasıdır. Üç mərtəbə. Bəli. Ay, nə gəlçin. Ayrı-ayrı yığmışam. Deməli, burada açdı, burada qovurması da burada qaysı çişmişdir. Hə, mənim yadımda qalacaq. Yığaq yeri, yığaq. Yox, onu necə təqdim etmək lazımdır? Bu xüsusi mərasimdir. Şərait var bunun üçün. Buyurun, Natavan xanım. Süfrəyə necə təqdim olunur? İcazə verin, biz siz bu şəraiti yaradaq. Bu desertdir. Bəli, yiyə bilir. Buna hələ var. Yaxşı. Onda icazə verin, bunu hələliyib biz qoyaq bu biri masamızın üzərinə. Bu olsun burada, hələ ki. Yaxşı. Bəh, bəh, bəh. Bəs təntənə, bəs müşayət. Dostlar, bəlkə canlı nəsə eləyə bilərik, hə? Bax, bu cür burada qəşəng təamların ərsəyə gəlməsinə əmək olan Natavan xanım. Əziyyət çəkib. Musiqi ilə bu prosesi müşayət edək, belə. Aha, ürəyinizdən keçəni dostlar. Aha, hansını istəsəz. Bəh, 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 bəh. Qəşəng, qəşəng. Bax, sağ olsun bizim musiqi rejissorumuz. Aha. Nə qəşəng, gətir gəlməyə başladı. Buyurun, nuş olsun. Namik musiqiyə start verən kimi ətir də çox oldu. Qəşəng, burada kameralar bilmirəm bu gözəliyi ötürə biləcək. Düzdür, bizdə rəqamsaldır, HD formatı. Amma, realda. Dünyada tayı bərabəri olmayan. Thank you.
qəşəng, nə qəşəng. Nəfəsli alətlər üstünlük təşkil etsə də, zərb alətləri gözəl ritmlər yaratdılar. Həyat ritmdir, ritm hərəkət tərzi edir ki, bütün həyatınız bax bu cür zəngin ritmlərlə daha çox olsun. Ay, nə gözəl. Yaxşı ki milli bayramlarımız var, yaxşı ki bu cür milli musiqimiz var ki, biz bayram günlərində, digər günlərdə də bu musiqini dinləyəndə bax o əsl bayram havasına qatılırıq, ləzzət eləyir bizə. Həqiqətən də sözün əsl mənasında. Amma Natəvan xanımın bu hazırladığı aşı təqdim etmədən Natəvan xanım sizinlə sağollaşmayacağıq. Buyurun, aş başına zəhmət olmasa aşı təqdim edək. Ərsəyə gətirməyiniz öz yerində. Sübh tezdən bu aşı süzmək, qorunması da öz yerində. Amma bax bu cür ona tərtibat vermək, bu həqiqətən də təqdirə layiqdir və təkrarsızdır. Hələ özü ilə Natəvan xanım qatılacağı da gətirib. Bəli. Bunu da unutmayıb. Var olun, təşəkkür edirik. Xüsusi səliqə ilə seçilən əsl Azərbaycan xanımı. Necə başlamaq lazımdır? Başlayırıq. Birinci başlayırıq. Ah, adamın əli gəlmir. Aa, dəndən çıxıb, qəşəng. Arzu edirik ki, bütün evlərdə çərşənbə axşamı, bayram axşamlarında bu cür dadlı, ətirli, gözəl bayram aşı bişsin. Hörmətli tamaşaçılar, bizə elə bayram yaraşır. Nə gözəl ki, biz bu bayramı artıq bütün Azərbaycanımızda qeyd edirik. Azərbaycanımızın ayrılmaz parçası olan artıq Qarabağımızda da bayram tonqalları yanacaq. Bunun üçün səylə bütün işlər, proseslər gedir və bu bizi daha da əhval-ruhiyyə, xüsusi əhval-ruhiyyə bizə bəxş edir. Və bu ovqatı artıran Azərbaycan xanımların ərsəyə gətirdiyi ləziz təmlardır ki, onları nə qədər biz datsaq, yenə azdır. Xüsusi həssaslıqla və məxsusi qaydada Natəvan xanım aşı çəkir. Zəfəranın ətri. Bu bir nəfərliydi, yoxsa? Bu hamı üçündür. Hamı üçündür, əlbəttə ki. Ümumi, qap biraz balaca olmadı Natəvan xanım? Yaxşıdır. Hamı üçün. Biraz balaca oldu hamı üçün. Hamı dedikdə siz üçümüzü nəzərdə tutursunuz. Siz əminəm ki, yeməyəcəksiniz Səbinə Pəhrizdə. Hiç düzəldi. Çox gözəl, çox doğru vurğuladın Emin. Deməli, süfrəyə təqdim edəcəyimiz qabın ətrafına biz düyünü yerləşdirdik. Mərkəzinə isə aşqaranın, yəni qovurmasını yerləşdiririk. Bəzi yerdə aşqara deyirlər, bəzi yerdə qovurma deyirlər. Bəli. Siz necə deyirsiniz? Qovurma, aşqarası. Bəli. Və bunların hər biri Azərbaycan torpağında bitən təamlarla hazırlandıqda, Emil, bunun ləzzəti başqa olur. Hətta bəzən mən eşidirəm ki, Azərbaycandan kənarda yaşayan insanlar, onlar qeyd edirlər ki, yəni biz orada aşı hazırlayırıq, amma dadı Azərbaycandakı kimi olmur. Çünki Azərbaycan suyu ilə dəmlənməyən aş. Hə, artıq Natəvan xanım, aşınızın dadına baxmaq istəyənlərin sayı artır. Orada rejissorumuz deyir ki, indi o hazırlanmış bu qab hara gələcək? Təbii ki, rejissorlarımıza gələcək. Etibarlı əllərə. Qəşəng qeysidən, kişmişdən hazırlanmış aşk arasına əlavə olun. Bizim kollektivimizin hər bir üzü bizim üçün doğma və əzizdir. Çünki proqramımız məhz onların səyi nəticəsində ərsəyə gəlir. Böyük və mehriban yaradıcı heyətimiz var ki, biz böyük ərəksli baxla söhbət açıq. Ümumiyyətlə, Azərbaycan televiziyasında böyük aləmizdə hamı bir-birinə dostdur, sirdaşdır, yoldaşdır və biz mehribancasına fəaliyyətimizi davam edirik. Önəmli olan təbii ki, Natəvan xanımın bu bayram günü, bu çərşənbə axşamı bizə qarşı olan münasibətidir. Ki, bax, o... Bəli, bu xüsusi diqqətini göstərsin. İstəyirsin, mən sizə kömək edin, Natəvan xanım. Kayətdir, mən elə gəlir. Kayətdir kimi. O qədər belə kifayətdir, o qədər belə ürəkdən Natəvan xanım, Əli Bol xanımdır ki, istəyir ki, elə üstünə aşqarayla bu nemətlərlə bəzəsin. Bax, bu bizim bayram aşımızdır. Bugün axşam hamının evində bayram aşı qaynayacaq. Hamınıza nuş olsun deyirik. Bəli, qoy həmişə... Süfrələriniz həmişə bol olsun. Qazanınız qaynasın. Bəli. Bugün yandırdığımız bu şam ocaqları, çırağları həmişə şölələnsin, heç vaxt qaralmasın və bu cür gözəl insanlar gəlsin, ətrafında toplarsın. Çox sağ olun, təşəkkür eləyirəm.
Biz təşəkkür edirik. Buyurun, buyurun. Natəvan xanımın hazırladığı digər bir şirniyyat var ki, tortdur da. İndi sən mənim diqqətimi bilə-bilə yayındırırsan. Desertə keçməksiz. Sən yiyə bilərsən, Eminuş olsun sənə. Biz Natəvan xanımına bir sujet təqdim edəcəyik, ona hazırlaşırıq. Bu əslində tortdur. Mən sizi tək qoymaram bu işdə. Onun üzərində isə Novruzun əlbəttə ki elementləri olan, baxın bugün şəkər bura, şəkər çörəyi. Badam bura, ağırlığıma da sənəcə. Ağırdır, paxlava, hamısı var. Hər biri yemək üçündür, yəni tort üçün bəzəklərdir. Və onlardan ən sevimlisi, adətən uşaqlar o şirniyyatı daha çox sevir. Təbii ki, söhbət şəkər buradan gedir. Bəzən insanın heç əli də gəlmir onu yeməyə. Çünki üzərindəki naxışlar o qədər incə və zərif olur ki. Və bugün də bilirəm ki, bayrama qədər artıq xanımlar tələsirlər ki, tez-tez-tez bütün şirniyyatları bişirək ki, bayram süfrəsində masamızın üzərində olsun. Elədir, bəli. Şəkər buranın hazırlanması üçün hansı ərzaqlardan istifadə edirik? Ümumiyyətlə, neçə dəqiqə bişirmək lazımdır ki, üzəri qızarmasın? Axı, şəkər bura qızarmamalıdır. Bişməlidir, amma qızarmamalıdır. Sirləri bizimlə məktəşimiz. Naxışları necə olmalıdır bəs? Arasında məsafə nə qədər olmalıdır? Məsafə sıx olmalıdır, çox nazik olmalıdır, incə olmalıdır ki, zərif görünsün. Elə Azərbaycan xanımları kimi. Necə razılaşmayasam? Natəvan Abbas, daha doğrusu, Könül Məksimova hal-hazırda bizə şəkər bura bişirməyin sirlərini paylaşacaq. İzləyək. Sabahınız xeyir mətbəx rubrikasını izləyən tamaşaçılarımız bugün mətbəx rubrikamızda əlbəttə ki, milli mətbəxə məxsus olan şirniyyatlardan birini hazırlayacaq. Bu şirniyyat şəkər bura olacaq. Üzəri gözəl naxışlarla bəzənən şəkər bura. Baxaq görə necə hazırlanmalıdır, içliyinə nələr əlavə olunacaq. Əlbəttə ki, bunu bizim şirniyyat ustamız Toma Məmmədova eləyəcək. Sabahınız xeyir, xoş gördük sizi. Sabahınız xeyir olsun. Mən də ekran qarşısında əyləşən tamaşaçıların sabahınız xeyir olsun deyirəm. Bugün biz şəkər bura hazırlayacağıq. Milli mətbəximizin incilərindən olmazsa olmazı, süfrələrimizin şahı olan şəkər bura hazırlayacağıq. Bu yarım porsiyadır. Bizə bir porsiya üçün 1 kg un, 300 qram yağ, yarım stakan süd, 2 yumurta, 100 qram xama, vanil və yarım çay qaşığı maya kanarı olacaq. Və yağlı olmalıdır? Bəli, yağlı olmalıdır. 300 qram yağ gedir 1 kilo una. İndi isə kündələri hazırlayıb, daha sonra içliyi əlavə edəcək. İçliyimizi düzəltdik. İçliyimizin hazırlanması üçün 900 qram fındıq ləpəsi, 100 qram qoz ləpəsi, 800 qram şəkər tozu, hil və vanil əlavə olundu. Hər biri 40 qram olmaqla kündə hazırlayırıq. Tərəzimiz buradadır, ölçəcəyik. Başlayaq. Kündələrimiz artıq hazırdır. Üzərlərini çay dəsmalı ilə örtürük ki, qurumasın. Yayıldı, indi isə içini dolduracaq və elə Toma xanımın tələbəsi, həmçinin övladı Zeynəb də bizə kömək edəcək üstünü naxışlamaqda. Sonuncu şəkər burada bəzəndir və Toma xanım, bəlkə bu hazırları biz göndərək artıq sobaya? Bəli, qoyaq sobaya. Öncədən 180 dərəcədə isidilmiş sobaya 20 dəqiqə ərzində bişir. Bəli, şəkər buralar da artıq hazırdır. Bütün detalları öyrəndik. Buna görə sizə çox təşəkkür edirik. Buyurun, xoş olsun. Xoş olsun. Çıxıblar yenə də bizə lanələr, bizə lanələr.
Teşekkür ederim. Esas odur ki, bu bayram günlerinde, ərəfəsində intizarda heç kəs kalmasın ve gözü yolda olanlar istediklerine nail olsunlar. Biz devam edirik ve eğer biz Novruz bayramından, ənənələrimizdən söhbət açırıqsa artık biz səhər çağına güzel sənət nümunələri start verdik. Hansılar ki, yer gelmişsin, elə konuşulmuş sən demə, Natavan xanım. Natavan xanım, Emin'in konuşusu. Milli geyimdə, milli geyimdə sən demə, bəli, bəli, bir o kadar da dikkat edib tanımadım. Ama indidən artık biz əminlik deyə bilərik ki, vaxtdır siz de eğer bir balaca yuxuya qalmışsınızsa oyanın. Əziz xanımlar. Ve bugün için məxsusi tədarik görün, səhər süb tezdən, 4-dən, 5-dən oyanan xanımlar var ki, onlar bax, bu cür əl işlerini ərsəyə gətirirlər. Ləziz təmlardan, aşdan, qorumasından ta deserta qədər. Kimisi də xonça hazırlayır, kimisi bizim qədim sənət növlərini məhz bu bayram günlərində canlandırır. Onlara yeni həyat, yeni nəfəs vermək istəyir. Digər tərəfdən isə milli oyunlarımız var ki, elə onlar da milli bayramlarımızda yada düşür. Küçük vaxtı oynamışsan Emir belə oyunlardan. Hansı fincan var, fincan oyunu var. Sonra kösa kösa oyunu var. Yumurta döyüşdürmək oyunu sonuncusunu var. Sonuncusunu əl indiyə qədər oynayıram. Elə oğlumla bir yerdə indiyin özündə. Bəli, onu məxsusi boyanda lap xoşuma gəlir. Amma sonra adamın ürəyi gəlmirdi onu toquşdurub sındırmaq. Ona görə çox etmək lazımdır ki, bəziləri o ürəyimiz gəlməyəndə sındırmamaq üçün saxlayaq. Digər tərəfdən isə bizdə isə bu artıq bayram günlərində yox, səhər yeməklərində adət halına alıb yumurta döyüşdürmək. Yəni uşaqlar hətta bir-birlərindən inciyirlər. Niyə mənim yumurtam səndən öncə qırıldı? Və onu seçmə prosesi də bir uzun çəkir. Görəsən bunlardan hansının qabığı daha sərtdir ki, gec qırılacaq. Dördüncü gün döyüşdürərik yumurtaları. Yaxşı, maraqlı xatirələr canlandı. Bax, sən bunu dedin, mən həmin o yumurtaları anam boyanda o qədər saxlayardım. Bayramdan sonra artıq o dedi ki, Emil, vaxtı bunlar artıq öz təravətini itirib. Təravətini itirsə də onlar uzun müddətdə qalır. Mən sən, öz təcrübəmdən deyirəm. Sən təxmin elə mən nə qədər onları saxlayırdım ki, əlim gəlmirdi onları qırmağa. Onlar təravətini itirmiş olurlar. Bəlkə də bir neçə ay ərzində. Amma hər halda bu ənənəyə, adətə və ərsəyə gələn işlərə münasibəti. Bəli, nə yaxşı, dördüncü gün döyüşdürür yumurta. Mütləq şəkildə unutmayın, gələndə rəngli yumurtaları gətirməliyəm. Əsas odur ki, istənilən halda qalib gələk. Ötən il digər həmkarım idi, Elnur idi, yadımdadır. Onda mənim yumurtam qalib gəlmişdi. Görək, bu dəfə necə olacaq? Yaxşı, bu dəfə yəqin ki, Elnur ürəndə qalmasın deyə. Bu dəfə də qalib məncə mən olacam. Milli oyunlarımız bayram günlərində yada düşən, bax bu cür milli oyunlarımız barədə Bəhram Nəcəf Quzadə danışacaq. Bəlkə bizim yadımıza əsas düşməyənlər var ki, elə onun sayəsində biz də gəl izləyək, Emin. Görək, başqa digər hansı oyunlar var. Oyunlar uşaqların fiziki və zehni inkişafında mühüm yer tutur. Əyləncə ilə yanaşı onlar səbirli olmaq, liderlik kimi xüsusiyyətləri də məhz oyunlar vasitəsilə əldə edirlər. Xüsusən də zehni inkişaf etdirən oyunlar, tapmacalar, yanıltmacılar bu mənada fərqlənir. Oğlun alsan mırıldar, əzizləsən xoruldar. Hə, pişik. Pişik. Şifahi xalq ədəbiyyatının geniş yayılan növlərindən olan yanıltmacıların nitqin, tapmacaların isə beynin inkişafı üçün rolu əvəzsizdir. Yanıltma söyləmədə əsas qayda odur ki, uşaqlar düzgün, tez, cəhd deməlidir. Və ən düzgün deyən, cəhd deyən udur, oyunu qazanır. Dərmana girdi köpək, dərmanı qalxdı köpək, köpək çiyib, köpək çiyib, köpək çiyib, köpək çiyib, köpək çiyib. Aşbaz apaz aş asmış, asmışsa da az aşmış. Söz oynur da yenə. Bəzən çətinləşdirirlər bunu, sadəcə meyvə adı, sadəcə heyvan adı, bitki adı, yaxud da isim qarışıq olaraq oynayırlar. Və burada da əsas qayda nədir? Bir söz deyir uşaqlardan biri, onun son hərfi ilə bitən başqa bir söz deyər oyuncu deyini. Qeyd etmək yerinə düşər ki, milli bayramlarımıza xas müxtəlif oyunlar tarix boyu folklorumuzun bir hissəsini təşkil edir. O nədir ki, içi qışdır, çölü bahar. Aferin, aferin. Aferin. Novruz bayramında papaq atma, ənzəli, yumurta döyüşdürmə kimi oyun ənənələri hazırda da davam etdirilir. Belə bir adət vardı ki, yumurta döyüşdürülən zaman məğlub olan tərəf qalibə öz yumurtasını verməli idi. Novruza da əsasən uşaqların ən belə həyəcanla gözlədiyi Novruz bayramında oynadıqları oyun yumurta döyüşdürmədir. Müxtəlif rənglərlə boyadılmış yumurtanı uşaqlar, iki nəfər, bir neçə uşaq hətta oynaya bilər. Yəni, yumurtalarını toqquşdururlar.
Çərşənbələrdə və bayram günlərində uşaqlar tərəfindən oynanılan bu oyunlar Novruz bayramının ayrılmaz hissəsini təşkil edir, onu daha da rəngarəng edir. Bəhram Əcəbquluzadə, Mirzə Abbasov, Cavid Şərifov, Sərçalı. Qonçalı, qonçalı nabat ətirli səhər çağı davam edir və bu anlarda bizə qoşulmuşsunuzsa, xeyli itirmişsiniz, zaman verişindən əvvəldən bizimlə olan tamaşaçılarla, bu anlarda qoşulanlara da dərin təşəkkürümüzü bildirik. Seçiminiz doğrudur. Bahar Təravətli əmkarım Səbinə, mən Emil Böyük yaradıcı heyətimiz təşrif buyuran gələn qonaqlar bu səhər çağı sizinlədir. Hər zaman olduğu kimi bugün də bu çərşənbəyə həsr olunan proqramımızı böyük sevgi ilə sizə təqdim edirik. İnanırıq ki, siz də bunu ekranın o tayından da olsa hiss edirsiniz. Və əlbəttə ki, pandemiya olmağına baxmayaraq çox gözəl mədəniyyət hadisələri davam edir. Nəyə görə? Çünki bizim balacalarımıza həvəsləndirmək lazımdır. Müxtəlif sərgilərin keçirilməsi onların bu incə sənəti olan marağına bir balaca da maraq qatacaq və onlara əlbəttə ki, stimul olacaq. Bu cür sərgilərdən biri də muzey mərkəzində keçirilir. Hal-hazırda bizim əməkdaşımız səhər tezdən gedib muzey mərkəzinə və muzeyin əməkdaşı Dürdanə Qurbanova hal-hazırda onun qonağıdır. Mavi Səma Altında adlı sərgi barədə bizə ətraflı məlumat verəcək. Gerçək səslənir. Gördük. Cəşənbəniz mübarək. Sabahınız xeyir olsun dostlar. Sizləri və tamaşaçılarımızı Mavi Səma Altında adlı sərgidən salamlayıram. Və sizin də qeyd etdiyiniz kimi mən hal-hazırda muzey mərkəzindəyəm və burada çox gözəl bir sərgi təşkil olunubdur. İstədim ki, bu sərgi haqqında daha ətraflı məlumatı muzeyin əməkdaşı Dürdanə Qurbanova məlumat versin. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Dürdanə xanım, niyə məhz Mavi Səma Altında? Artıq bir neçə gündür ki, Muzey Mərkəzinin sərgi qaleriyasında Mavi Səma Altında adlı sərgimiz açılıb. Bu sərgi demək, Bakı gözəlliklərini əks etdirir. Bakının səmasını, dənizini, onun müxtəlif arda, yəni gecəsini, gündüzünü əks etdirən rəsm əsərləri yer aldığı üçün bu sərginin adını belə fikirləşmişik. Hansı rəssamların əsərləri var burada? Burada İrina Eldarova, Eldar İbadullayev, Emin Əskərov, Zənişan Yusif, Əfsanə Həbib və eyni zamanda Şotlandiyalı iş adamı fotoqraf Colin Rossinin fotolarından ibarət, Bakı mənzərlərini əks etdirən fotolarından ibarət işlər nümayiş olunur. Bəs hansı mövzular öz əksini tapıb bu rəsm sərgisində? Dediyimiz kimi artıq burada yəni Bakı mənzərələri daha çox yer alıb, eyni zamanda natürmortlara rast gəlmək olur. Müxtəlif mövzular, eyni zamanda həmçinin heykəltaraşlıq nümunələri, Məhəmməd Rəşidovun heykəltaraşlıq nümunələrində rast gəlmək olur sərgimizdə. Çox təşəkkür edirəm ətraflı məlumat üçün. Bəli dostlar, siz də asudə vaxtınızı dəyərləndirmək üçün, düzgün dəyərləndirmək üçün bu sərgiyə gələ bilərsiniz və son olaraq onu da qeyd etmək istəyirəm ki, sərgi aprel ayına 22-sinə kimi davam edəcəkdir. Bizdən bu qədər, söz sizdədir. Təşəkkür edirik. Hələ vaxta xeyli var. Vaxta xeyli var və nə yaxşı ki, pandemiya olmağına baxmayaraq sərgi salonları açıqdır. Təbii ki, müəyyən olunmuş qaydalar çərçivəsində sərgiyə də getmək olar. Niyə olmasın? Önəmli olan sosial məsafəni saxlamaq və digər qaydalara riayət etməkdir. Belə olduğu halda digər alışdığımız bir çox şeylərdən ayrı qalmayacaq təbii ki. Əsas odur ki, bizim başımızın üzərindən mavi səma əskik olmasın və sülh əminamallıq şəraitində biz davam edirik proqramımızı nə gözəl Azərbaycanımıza. Novruz bayramı da, qələbə də, bu təntənə də yaraşır və ilk qələbə Novruzu proqramını biz davam etdirdik də, bu əhvalı yaşadıq da. Şübhəsiz bir deyil, iki deyil, günlər, bəlkə də həftələr, aylar ərzində bu ab-hava yaşanacaq deyəsək, səhv etmiş olmaq. Təbii ki, tamamilə haqlısan və bu cür bayrama xüsusi ovqat qatan bizim xanımlarımız var ki, bizim qədim sənət növlərini yaşadırlar. Bugün də onlar aktualdır bu cür sənət növləri və gənclərin də marağı artmaqdadır. Söhbət təbii ki, qurama sənətindən gedir. Xeyli müddətdir ki, məşğuldurlar bu işlə və hər birinin üzündən, üz ifadələrindən hiss olunur ki, necə böyük səbirlə, zövqlə, həvəslə bu işi görürlər. Sabahınız xeyir olsun. Qonaqlarımız, quramaçılar Afaq Bayramova və Aynur Dünyamalıyevadır. Sizin də səhəriniz bax belə açılıb, hə xanımlar? Çərşənbəniz mübarək olsun. Çox sağ olun. Baxırıq necə cəld, necə incəliklə, necə böyük həvəslə peşəkarlıqla işi ərsəyə gətirirsiniz. Əslində, sən də diqqət etsən, bəzilər düşünürlər ki, bu hansısa bir parça yararsız ola bilər. Amma onu birləşdikdə zövqlə, bax bu cür onları uyğunlaşdırandan sonra
Çox gözəl vurğuladın Emil ki, rəngləri zövqlə seçmək lazımdır. Zövqlə seçildikdə qurama hazırladığınız qurama da çox gözəl alınacaq. Necə ki, bax, bizim bu Afaq xanımlar və Aynur xanım hazırlayıblar. Bu hansınızın əl işidir xanımlar? Hı. Baxın, müxtəlif rənglər var. Demək olar ki, bütün rənglər, hətta göy qurşağının bütün rəngləri burada var. Hı. Amma necə zövqlə seçir, necə gözəl ardıcılıqla bir-birini tamamlayaraq bu ardıcılıq davam edir. Mən eləgər sən də razılaşarsan, Novruzda xüsusi ovqat verir. Yəni, adi gündəlik həyatımızda heç amma təntənəli, bax, bu bayram ərəfəsində, bayram günlərində, bax, bu cür əl işləri necə də insana xoş təsir bağışlayır. Tamamilə haqlısan və bizim xanımlarımızın ən gözəl xüsusiyyətlərindən biri odur ki, Emil, onlar, misal üçün, digər günlərdə bunu evin hər hansısa bir güşəsində belə əzizləyərək saxlasalar da, bayram günlərində məhz o cür təmtəraqlı hazırladıqları, saxladıqları qablar olsun, bu cür qurama sənəti olsun, milli atributlarımız olsun. Onların hamısını süfrənin üzərinə düzürlər, evin müxtəlif məkanlarına. Elə xanımların özü də danışsınlar. Siz necə gündəlik həyatınızda istifadə edirsiniz mi quramadan? Yoxsa elə siz də bayram günlərində ancaq? Və yaxud da verilişdən veriliş. Gündəlikdə istifadə, yəni gündəlik məşğul oluruq. Ən başlıcası gündəlik məşğul oluruq. Amma belə evdə məndə özümün quramalarım var ki, onlar mənə qalıb da, nənəmlə, bibimlə belə qalıb. Bu, yəni sizdə ailədən gələn bir dekor kimi evdə qalır məndə. Amma belə ancaq dekor kimi istifadə edirəm. Yəni, belə məişətdə indi istifadə edəmirəm. Çünki əliniz gəlmir ki, korlanır onlar. Çünki onlar hamısı zaman keçdikcə bir tarixi əsər olacaq əslində, elə deyilmi? Görün, neçə il bundan öncə nənənizin özəlləri ilə hazırladıq. 60 yaşı var məndəki qurama. 60 il bundan qabaq. Nənəm mənim boyda olanda tikib. Hamımızın cəhizin üstünə verib. İndi mən o evdə dekor kimi istifadə edəm. Yəni, o istifadə eləmək. Quramaya olan sevgi, məhəbbət də sizdən, nənənizdən gəlir. Uşaqlıqdan gəlir. Tikirlər. Yəni, replikaları, təkrarları var sizdə, onlara oxşarları istəmirsiniz? Yox, düzünü desəm, bizdə indi müasirdir texnika. Nə bilim, ölçülər falan, özümüz ölçürük. Onlar heç bir ölçüsüz, onlar elə gözə yarı kəsiblər, tikiblər. Amma dəqiqdir hamısı, elə deyilmi? Hamısı o qədər dəqiqdir. Mən hər dəqiqdir. Elə dəqiqdir. Fikirləşirəm ki, yəni, o vaxtları bunlar necə bunu belə səbirlə... Yəni, deyirəm, bəlkə bizdə indi vaxt azlığı olur, biz biraz tələskənik, biraz səbirsizik, bunu səbirsizik. Amma doğrudan da çox fərq olur. Mən, məsəl üçün, müasir rənglərdən istifadə edirəm, arada pastel tonlarına, müasiriyə doğru edirəm. Amma ki, onlardan çox fərq olur. Bu necə? Bunu müasir adlandırmaq olar? Yoxsa bu mənə elə gəlir bir balaca, qədimli... Onun ümumi... Belə deyək də, ümumi quruluşu qədimidir, amma rənglər, məsəl üçün, qədimdə bu ton parçalar olmadı da, əvvəl bu tonlar olmadı. Bu mənə biraz xatırlatdı, qədimi parçanı. Xaralar hər bir şey olub bizdə, xara parçalar elədi ki, o bütün dövrlərdə olubdu. Amma elə parçalar da var, rənglər var ki, onlar olmayıbdı qədimdə. Mənə nəsə müasir gəlir, bəlkə də bilmirəm. Mənə də qədimliyi xatırlat. Görsünüz fikirlər necə fərqlidir. İdiyə başqa, amma tamaşaçı. Çərşənbəniz mübarək. Çox sağ olun. Siz daha çox hansı rənglər sizi, bax, ofsunluyor? Boz, cəhrayı. Mənim tikdiyim qurama hal-hazırda Afaq xanımın tikdiyi quramadan fərqlidir. Yəni, digər növlərindən biridir. Mən hal-hazırda... Əsas fərqləndirən cəhət nədir? Bax, Afaq xanımın hazırladığı quramadan. Siz bunu bizə deyin. Afaq xanım... Bu daha mürəkkəbdir. Qədimi üslubla tikir. Bu isə kvadratlar, üç bıçaqların birləşməsindən kvadrat yaranıb və bunları daha sonra birləşdirəcəm. Düşünmə belə çətində, üç bucaq, bir anda belə dörd bucaq çevrildi. Çox səbir tələb edir qurama, bundan ötürü səbirli olmaq lazımdır. Hiss olunur, sizin səbiriniz tükənməzdir. Və zövq verir, səmərəli keçirilir vaxtımıza. Bax, bu formaya düşəndən sonra hansı mərhələ deyik? Bu formaya düşdükdən sonra, daha sonra və zolaqlarla bunları birləşdirəcəm. Baxın, xanımlar, bir məqamı da qeyd etmək istəyirəm. Yəni ki, sizin üçün də mühit çox önəmlidir, elə deyilmi? Yəni, bu qurama hazırladığınız zaman ola bilsin ki, sizin sevdiyiniz bir musiqi səslənəndə və yaxud da ki, sevdiyiniz bir filmə baxa bilərsiniz. Ümumiyyətlə, musiqi ilə aranız necədir və qurama hazırlayarkən musiqiyə ehtiyac duyulur mu? Əlbəttə, musiqiyə daim ehtiyacımız var. Daha da ilhamlanırıq, həvəslənirik. Vaxtımız onda biz hazırıq. Xüsusilə paytaxt Bakımızı tərənnüm eləyən bir musiqi sədaları altında bu qədim sənət növü hazırlayacaqsınız. Mənə elə gəlir ki, sizə də xüsusi zövq verəcək. Pərviz Abdullayevın ifasında Bakı mahnısı səslənəcək. Thank you.
şişelerde oynayır gülay. Mehabbetle doyunur burada her üray. Sevimli yurdum benim, heyranım sana. Varlığın yaraşıdır, dolmaz bedene. Her seher küçelerde oynayır gülay. Mehabbetle doyunur burada her üray. Sevimli yurdum benim, heyranım sana. Varlığın yaraşıdır. Bakı əziz şəhər, bundan sonra məncələr davam eləmiyorlar. Minnətdarıq, minnətdarıq doğma diyarımızı vəsf edən gözəl bir musiqi incisi. Nə qədər danırsaq, nə qədər ifalar səslənsə, yenə də azdır. Nə gözəl ki, biz Azərbaycanla bağlı, mədəniyyətimizlə əlaqəli məlumatları təqdim etdikdə onlar tükənməz xarakter daşıyır ki, bugün özündə də bəlkə həmin o tarixi məkanlar öz məğrur duruşu ilə bizi cəlb etsə, amma tarixi funksiyasını itirmiş olur, amma yenə də diqqəti cəlb etməkdədir. Onlardan bir haqqında bəhs edəcəyik. Bəli, söhbət əzəli Azərbaycan torpaqları olan Ağdamda yerləşən Şahbulaq qalasından gedir. Bəzi tarixi mənbələrdə Emil qeyd olunur ki, o kiçik ev mənasını, yəni adını daşıyır. Digər tərəfdən isə işıqlı ağ ev mənasını daşıyır. Müxtəlif versiyalar var, amma istənilən halda Azərbaycanımızın dilbər göşələrindən birində bizim əzəli torpaqlarımızda olan bu abidəmiz digərləri kimi əlbəttə ki nəzarət altındadır. Hər birini qorumalıyıq və gələcək nəsillərə ötürməliyik. Çünki bu bizim bir qədim irsimizdir. Şahbulaq qalası barədə daha ətraflı Natavan Abbaslının hazırladığı süjetimizdən izləyək. Ağdam. Bəzi mənbələrə görə onu qədim türk dilində kiçik qala, bəzilərində isə günəş şüaları ilə nurlanmış işıqlı ağ ev adlandırırlar. Və bu bərəkətli torpağın elə bir qarışı yoxdur ki, o nurdan öz payını almasın. Bəlkə də buna görədir ki, yarandığı dövrdən hər daşı, hər qayası, hər abidəsi özünə məxsusluğu ilə göz oxşuyur.
Və onlardan biri də əzəmətli görünüşü ilə diqqət çəkən, dövrünün və dövrümüzün özünə məxsus memarlıq nümunəsi olan Şahbulaq qalasıdır. Şahbulaq Pənahalıxan tərəfindən Ağdamın Tərnəyi tükəndi, məxsus tükəndi ərazisində tikilmiş qaladır. Şahbulağı əsasən bundan qabaq Pənahəlixan xanlığın yerləşdirilməsi üçün, xanlıq üçün möhkəm qala bunu tikdirmişdir, Bayat qalasını tikdirmişdir. Daha sonra Şahbulaq qalası tikildi 1751-52-ci illərdə və bu Şahbulaq qalasının tikilməsi memarlıq xüsusiyyətlərinə görə şərq memarlıq xüsusiyyətlərinə aiddir. Onu həm Şahbulaq qalası, həm də Tərnəküt qalası adlandırırlar ki, bu da yerləşdiyi kəndin adı ilə bağlıdır. Şahbulaq isə həmin bölgədə olan eyni adlı bulaqla əlaqələndirilir. Ətrafında bazar, meydan, məscid tikilən və Pənahəli xanın iqamətgahı olan qalanın sıldırım qayalarla əhatə olunması onun əlçatmazlığından xəbər verirdi. Şahbulaq qalası yerli daş materialından tikilib, kvadrat biçimlidir planda. Deyək ki, orada həmi qala divarları var hündür, həmi də qala divarlarına şimal tərəfdən bitişik olan qəsr var, xanın qəsridir. Və o qəsr elə iki mərtəbəli tikilib ki, deyək ki, ikinci mərtəbədən birbaşa qalanın o keşikçilər duran hissəsinə nəzarət eləmək mümkün olur, hətta ora getmək mümkün olur. Coğrafi mövqeyi, qalalarının böyüklüyü ilə özündən sonraki tarixi abidələrə ilham mənbəyi olan abidənin zaman-zaman dağıntılara məruz qalmasının və tarixinin saxtalaşdırılmasının da şahid oluruq. Bu qalıya ümumi tərəfdən, deməli, 5 tərəfdən yol gəlir. Üçü Gəncə tərəfdən, ikisi Cənub tərəfdən gəlir. Və bu yollar beş yol olsa da, və bu yollar sadəcə qalıya bir dənə tağbənd örtüklü qapıdan. Darvazadan daxil olur. Bir zamanlar gözəlliyi ilə dillərə dastan olan və Ağdamın simvoluna çevrilən Şahbulaq qalası ən qısa zamanda yenidən o torpağın göz bəbəyi olacaq. Natəvan Abbaslı, Allah Şükür Verdiyev, Elxan Novruzov, Səhər Çağı. Novruz bayramı hər bir Azərbaycanlı üçün Əziz bayramdır. Bu, hər bir insanın bayramıdır. Hər bir vətəndaşın bayramıdır. Ulu babalarımızdan bizə, əsrlərdən əsrlərə keçib gəlmiş Əziz bayramdır. Bu bayram həm adi insan bayramıdır, həm millət bayramıdır, həm xalq bayramıdır, həm də devlət bayramıdır. Bu bayramı bütün başqa bayramlardan fərqləndirən, Cəhət bundan ibarət. Novruz bayramı bizim sevimli bayramımızdır. Əsrlər boyu xalqımız bu bayramı qeyd edir. Azərbaycan dövləti möhkəm milli mənəvi dayaqlar üzərində qurulubdur. Biz öz mədəniyyətimizi, incəsənətimizi, ana dilimizi, bayramlarımızı qoruyuruq, yaşadırıq. Və müstəqillik dövrü onu göstərdi ki, ancaq milli köklər üzərində qurulmuş dövlətlər uğur qazana bilər, o dövlətlərin gələcəyi var.
qəşəng qələbə ilimizin ilk Novruz bayramı baharı və gözəl səhər çağında illər boyu peşəkar səhnədə fəaliyyət göstərən Azərbaycan xalq mahnılarının bəstəkar əsərlərinin qəlbəri saflaşdıran muğamlarımızın təkrarsız ifaçısı hələ opera səhnəsində danışır, fəaliyyətindən danışmıraq. Çünki onun sənəti danışır, onun gözəlliyi danışır. Çox təşəkkür. Gülistan xanım Əliyeva. Dəyərlimiz, əməkdar artist Gülistan Əliyeva. Hoş gördük. Bugün hoş proqramımıza xüsusi diqqət edin, xahiş edirəm. Sabahınız gözəlliyi xeyir olsun, çərşənbəniz, bayramlarınız mübarək olsun Gülistan xanım. Hoş görmüşük, hamımızın Azərbaycanın bayramı mübarək olsun. Həqiqətən də Ünlü, sən dediyin kimi bu il əsl bayramdır. Çünki qələbə bayramıdır, çünki Qarabağın bayramıdır, bütün Azərbaycanın bayrağıdır. Çünki bu ili biz artıq qürurla, sevinclə, çox böyük təmtaraqla, təntənə ilə qeyd edirik, çünki bu azadlığı, bu vətənimizə qovuşmağımızı bizə bəxş edən Ali Baş Komandanımız bayaqki sujetdə də dediyi kimi əsl bayramdır və milli dayaqlar üzərində qurulan dövlətlər əbədi yaşayırlar və bunu bir daha əməlində təsdiq etdi Ali Baş Komandanımız və bizi o qürurumuza, o sevincimizə qovuşdurdu. Hamınızın bayramı mübarək olsun. Həmişə bayram ovqatında. Bəli, sizin ifanızda səsləndiyi kimi bayram əhval ruhəli səhər çağında könül açıb söz demək istəyir. Və hazırda böyük söz ustadı, qələm sahibi, hörmətli ziyalımız, yazıcı, publisist, dramaturq. Əli müəllim, əmirli. Xoş gəldik, sabahınız xeyir olsun. Çərşənbəniz mübarək olsun, Əli müəllim. Siz də belə çox sağ olun, təşəkkür edirəm. Bugün səhər çağında görmək. Buyurun, əyləşin. Böyük həvəslə biz bu səhər çağı sizinlə görüşürük və nə gözəl ki, bayram əhval ruhəli proqramda biz dəyərli insanlarla, tamaşaçılarla görüşürük. Əslində, adam istəyir ki, xoş ovqatla bölüşsün, paylaşsın və bayram səhərlərində xüsusilə, bax, sizi kimi incəsənət nümayəndələri, xadimləri, əzizlərimiz gələndə bayramın ap havası dəyişir, yaxşıya doğru, tamamilə. Və Əli müəllim də Qarabağ torpağının bizə bəxş etdiyi dəyərli ziyalımızdır. Yeri gəlmişkən, sizi də təbrik edirik. Bu il bütün Azərbaycan şəklində biz bu bayramı qeyd edirik. İlk Novruzumuzdur ki, artıq Qarabağda bizim doğma və əzəli torpaqlarımızda da tonqallar qalanacaq. Çox sağ olun. Mən də hamını təbrik edirəm. Şübhəsiz ki, Gülistan xanımın dediyi kimi bu bayram tamam fərqli bir bayramdır. Yəni, biz bu günləri bütün Azərbaycan bayram eləyir. Yəni, biz artıq Qarabağsız yox, Qarabağlı Azərbaycanıq. Bizim cavanlarımız, gənclərimiz, rəşadətli ordumuz həqiqətən bizə bütöv Azərbaycanı bəxş elədilər. Əgər bizim nəsil onlar üçün yarımçıq Azərbaycanı, Qarabağsız Azərbaycanı miras qoymuşduqsa, bu da biz buna məcbur olmuşduq sadəcə. Amma bu 30 il müddətində sonradan Qarabağı görməmiş cavanlar, onlar Qarabağı bizə qaytardılar. Və bu elə bir möhtəşəm qələbədir ki, bu qələbədə sevinməmək yox, fərəhlənməmək, bilmirəm, uçmaq istəyirsən. O qədər gözəl bir hissdir ki, qalib ölkənin vətəndaşı olmaq çox fərəhli bir işdir. Və təbii ki, bu axır çərşənbədir bu günləri bizim ən gözəl bayramımızın, o deyil, kulminasiya nöqtəsinin biridir. Və bu bayramı, bu illəri biz xüsusilə, yenə deyirəm, şövqlə, fərəhlə qarşılayırıq. Çünki yenə də deyirəm ki, biz artıq bu qələbə bizim qəddimizi dikəltdi. Biz artıq çox məğrur baxışlarla alnı açıq bütün dünya millətlərinin üzünə baxa bilərik. Və biz haradasa o qırıqlığımız var idi, kəsikliyimiz var idi. Onu bizim gənclərimiz, rəşadətli ordumuz, Ali Baş Komandanımız, bütün xalqımızın birliyi bunu bizə qaytardı. Bu bayramı bizə bəxş elədi və mən hesab edirəm ki, bu günləri hər bir azərbaycanlı məhz bu qələbə bayramı ilə qarşıladığı axır çərşənbəni, Novruz bayramını xüsusi bir şövq ilə qeyd eləməlidirlər. Yəni, bu böyük xoşbaxlıqdır. Bu xoşbəxtliyi bu yaşda sinirmək çox çətindir. Amma biz bilirik ki, Əli müəllim, sizin yəni uşaqlıq, cavanlıq vaxtlarınız məhz Qarabağda keçib və Novruz bayramı ilə bağlı yəqin ki, orada keçirilən bayramdan xüsusi yadınızda qalan xatirələriniz var ki, orada bayram süfrəsi necə açılırdı, doğmalarla, qohumlarla, qonşularla necə bayramlaşılırdı, gənclər bu bayrama necə hazırlaşırdılar, hansı milli oyunlarımız var idi ki, bax, siz bunları oynayırdınız, xatirələrinizi bizimlə bölüşərdiniz. Bilirsiniz, bu bayram haqqında danışanda
bəzən keçmişdən qalmış adamlar, yəni biz də onun içərisində mən. Yəni, yaxşı ki varsınız, vaxt, yaxşı ki vaxt, o insanlar var ki. Deyirlər ki, biz o bayramı gizlicə sıxıla-sıxıla qeyd eləyirdik, belə deyildi. Biz o bayramı çox açıq, böyük şövqlə qeyd eləyirdik. Sadəcə televiziya ola bilsin ki, bu haqda danışmırdı, radio bu haqda danışmırdı, mətbuat demirdi. Yəni, bu bir rəsmi bayram kimi bəlkə o zamanlar dövlətin, sovet hökumətinin belə deyək, ideologiyasına o qədər uyğun gəlmirdi. Amma son vaxtlar orada da bir yumuşalma əmələ gəlmişdi. Yəni, artıq Novruz bayramı rəsmi şəkildə qeyd olunurdu. Tək bizdə yox, Orta Asiya Respublikalarında da, mən Daşkənddə olmuşam belə bir bayramda, onlar daha geniş qeyd eləyirdilər. Və şübhəsiz ki, o adət-ənənələr həmişə yaşayıb və o zaman bəlkə də o, necə deyirlər, o mətbuatda olmadığı üçün, rəsmi şəkildə bu bayram qeyd olunmadığı üçün daha şirin idi, daha ləzzətlə bunu qeyd eləyirdik. Və bölgələrdə də geniş şəkildə keçirilirdi. Və o, təbii ki, mənim uşaqlıq çağlarıma qayıdıram. 17-li mən Ağdamda, yəni Ağdamdan çıxanda 17 yaşım vardı. Amma bu vaxta qədər artıq sənin müəyyən həyat təcrübəm var və bu bayramları şübhəsiz ki, çox şövqlə qeyd eləyirdik. Birinci nə edirdi? Uşaqlar tonqal qalamaq üçün mütləq, nəsə elə, yaz vaxtı çatanda, yaz vaxtı çatanda artıq odun zad qalmırdı da. Hamı öz sobalarını yandırıb qızının. Ona görə biz baxın, Ağdamın piyasını... Əvvəldən tədarik görürdünüz, yoxsa həmin günü? Yox, yox, əvvəldən tədarik görürdük. Yəni biz uşaqlar gedirdik piyasını kəndi, Ağdama demək olar ki, bitişi idi. Gedib o kəndin otundan, ələfindən yığıb gətirirdik, şələ kimi gətirirdik və böyük bir tonqal qalıyırdı. Təbii ki, tonqal qalıb qurtarandan sonra mütləq burada papaq atdı deyirlər, biz torba atırdıq, papaq atmırdı. Torba atırdıq. Bu gecə elə papaq atdı aşamda. Bax, bu günlər axır çərşəmdə papaq atdı. Yaxşı, yaxşı yadımızda. Və bax, bütün o məhlələri, yaxın məhlələri gəzirdik. Çox təəssüf ki, mən bu günləri Ağdam haqqında danışmaq çox kədərlidir. Niyə? Ağdam yoxdur əslində. İndi bu, biz getdik, o xarabalıqlar var orada. Yəni, bu düşmən elə bir düşməndir ki, bilirsiniz, o 30 il müddətində nə mümkündürsə oradan görəşən kimi oğurlayıb, satıb, oğurlayıb, satıb, kimlərə satıb, mən bilirəm, amma bunu demirəm, satıb, satıb, satıb və elə bir şey olmadı, heç nə qalmayıb. Əsas odur, bunlar hamısı geridə qaldı. Amma bütün bunlar əlbəttə ki, geridə qaldı. Əsas odur, torpaqdır. Torpaq bizi tanıyır. Torpaq bizi sevir və biz o torpağı sevirik. Biz yenidən çiçəkləndirəcəyik, yenidən ayaq üstündə qaldıracaq. Şübhəsiz ki, o Ağdam olmayacaq. Mənim Ağdamda Nəyim Qaldı romanımda təsvir olunan Ağdam olmayacaq. Amma başqa bir Ağdam olacaqdır. Əsas o torpaqdır. Əsas o torpaqdır ki, bizə doğma torpaq. Bilirsiniz, erməninin vətəni yoxdur. Torpağı yoxdur. Harada yaşayırsa, onları deyir ki, bura mənim vətənimdir, bura mənimkidir. Hara sən üçün yaşayırsa, ora vətənimdir. Amma bizdə yox. Biz o torpaqların o qədər həsrətini çəkirdik ki, bu günləri bilirsiniz, ağla gələ bilməzdik. Mən həmişə deyirim, heç olmasa bir Ağdamı ala biləydik. Ağdam nədir ki, biz bütün Azərbaycanı kövləşdirdik. Və bilirsiniz, birdən-birə biz başa düşdük ki, dünyada özümüzü hiss elədik ki, belə bir millət var və bu millət vuruşmağı bacarır. Bəli, əlim, əlim, ürəyiniz o qədər doludur ki, biz danışacağıq, söhbət edəcəyik. Amma bu məqamda sözü biz Gülüstan xanıma vermək istəyirik. Bu bayram, əlbəttə Gülüstan xanıma söz vermək çox gözəldir. Amma bu bayram həqiqətən bir ayrı bayramdır. Elədir. Biz sizinlə razıyıq. Həm söhbətlərdə, həm ifalarda bu hiss olur. Sizin sözünüzə qüvvət, torpaq da insan kimidir, şəhərlər də insanlar kimidir. Fərqlidirlər, gözəldirlər, təkrarsızdırlar. Və sevgi və həbbət hiss edirlər. Əlbəttə ki, əvvəlki Ağdam, əvvəlki Şuşa, əvvəlki Cəbrayıl. Yəni bunlar çox gözəl idi. Bizim uşaqlığımızın, gəncliyimizin şəhərləri idi. Bugün onlar daha da gözəl olacaq. Əlbəttə ki, İnşallah. İnsan həyatı kimi onlar da təkrarsız olacaq, fərqli olacaqlar. Bugünkü nəslimiz üçün, bugünkü gəncliyimiz üçün daha gözəl, daha maraqlı bir şəhərlər olacaq. Hələ ifalardan danışmırıq, Gülüstan xanım. Onlar da Nikbin olacaqlar. Tam səhvdir, tam başqa. Mən bugün Şuşa haqqında oxuduğum bir nəğməni ifa eləmək istəyirəm. Yeni bir aranjmandadır, yeni bir nəfəs vermişik. Əslində bu çox illər öncə yazılmış Şuşa haqqında mahnıdır. Oktay Rəcəbovun musiqisidir. Buyursun, dinləsin, tamaşaq. Buyurun, bayramımızın bəri. Thank you.
Teşekkür ederim. Xüsusi ovqatla ve tam fərqli ifadədir Gülistan xanım bu ifadə. Bu da təsadüfi deyil, çünkü artık Qarabağ Azərbaycandır. Doğma diyarımızı vəsf edən bu incilər hələ sistemli xarakter daşıyacaq. Əsərlərdən hələ danışmırıq. Çünkü onlar ərsəyə gəldikdə mütləq müəllifləri özü danışacaq. Hələ o cümlədən əlim mənim. Minnətdarıq. Bəli, proqramımız isə yavaş-yavaş yekunlaşmaq üzrədir. Əlim əlim. Buyurun, istəyirik siz də bir ziyalı olaraq bizim sənətkarların işinə diqqət eləyək. Buyurun, gəlin, Natıvan xanım da gəlsin. Natıvan xanım, gəlin, proqramımızın əvvəlindən bizim rəsindir. Baxın, bəli, bu qurama sənətidir, Əlim əlim. Xoş gəldik bir dəfə. Eyni zamanda proqramımız başlayandan bizimlə Natıvan xanım bizə aş hazırladı. Və bu maraqlı tərtibatı etdi, hələ hazırlamaq öz yerində. Və studiyamızın şimal terminal Türkiyəsində olan, bax bu gənc xanımlar, baxın nə qəşəng əl işlərini hər şeyə gətirdilər. Artıq cansız bu çubuqlar gül açdı, nənə təndir yapdı, baxlava, şəkər bura, hələ ordu dərmandan danışmıram, hərəkətə salınır, canlanır, yenilənir. Ordu bataşıdır, Natıvan xanım, əlim əlim, siz bir... Çox gözəldir. Çox gözəl. Peşəkar gözü ilə baxın. Sizcə bu qarabağ aşı özəlliyi şərtidir. Elə siz gələrik biz də də baxarsınız. Natıvan xanımın qəlbi ürəyi genişdir və o bizə ordubat aşı hazırlayıb. Hər bölgəmizin milli mətbəxi əlbəttə ki fərqlidir və rəngarəngdir. Necə ki bugün biz hazırladıq təbii ki ordubat aşını. Nə qəşəng ki əzizlərimiz, biz qələbə ovqatını yaşadıqda bu sevinci sizinlə birlikdə tamaşaçılarla bölüşürük və bayram etməyə bizim haqqımız var. Və nə gözəl ki bugün biz dövlət səviyyəsində bu bayramı qeyd edirik əzizlərimiz. İstənilən halda şübhəsiz buna gətirən yol var ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan bu istiqamət bugün ölkə başçımız Prezident İlham Əliyev tərəfindən davam etdirilir və Azərbaycan birinci vitse prezidenti Mehriban xanım Əliyevanın səyi nəticəsində
artıq 21 mart beynəlxalq səviyyədə UNESCO səviyyəsində Noruz bayramı kimi xanımlar özləri əllərində hazır. Biz uşaq vaxtı anam nənəm eləyərdi biz də. Həvəslənərdik. Bəli, bəli, bəli. Xüsusilə quramanı bəli. Sənət əsəridir. Bu əslində müasir versiyasıdır. Bəli, xanımlar düz deyirəm. Yəni Qarabağda bu daha çox elədimi əlmən? Bəli. Daha çox qurama, yəni bunu tikirdik. Balışların üzünə. Bəli, bəli. Hər bir evdə bundan var. Divardan asmaq olar. Çox gözəldir. Və biz də istədik ki, bu gün səhər çağını elə bu ab-havada hazırlayaq ki, tamaşaçıların da ürəyincə olsun. Və bu ab-havanı yaradan Şirvan Folklor Xalq Kollektivinə əməkdar incəsənət xadimi, əməkdar mədəniyyət işçisi Rəhman Rasimoğluna da minnətdarıq ki, rəhbərlik edərək bu ansamblı, bu çıxışları bizə tamaşaçılara təqdim etdiniz və sonda daha bir çıxış xahiş etsək, deyəsən, razılığını almış çıxışdan olacaq. Çıxışdan öncə isə Emi, gəl burada bizim dizaynerlarımızın hazırladığı bu gözəl fonçaları təqdim edək tamaşaçılarımıza. İşlər yekunlaşdı, onları bir-birindən təbii bax, ki, indi bahar gəldi. Məqamlar ayrı, fərqləri var. Bax, burada çörək bişirən, təndirdə çörək bişirən nənə var, həmçinin burada xurcular var. Bax, xurcuların içərisində isə qovuz, fındıq, müxtəlif yeni yazılar var. Bayram biri minyatür şəklində, biri daha geniş. Amma hər ikisi əlişidir. Əlbəttə, istənilən halda bizim milli bayramlarımız çox gözəldir və yaxşı ki, bu cür qədim sənət növlərini yaşadan bizim xanımlarımız var ki, bayramda isə bunların xüsusi yeri görünür. Xanımlar, biz sizə təşəkkürümüzü bildiririk. Çərşəməniz mübarək olsun. Həmişə bayram. Çox sağ olun ki, proqramımıza rəng qatdınız. Biz hər ikinizə dərin təşəkkürümüzü bildiririk. Nə qədər danışsaq, yenə də azdır, amma ümumilikdə bu mövzu hər birimizə əzizdir, doğmadır, müqəddəsdir. Şübhəsiz, şübhəsiz belədir və hesab eləyirəm ki, doğrudan da gözəl bir bayram və bu, bu yaz başqa yazdır. Nə qədər istə, bu yaz bir başqa yazdır. Çox gözəl dedin bu Müşfiqin gözəl sözü. Mənim qəhrəmanlarımdan biridir Müşfiq. Ahbuzun Sevda yolu piyesimin baş qəhrəmanıdır. Akademik milli dram teatr tamaşaya qoyulub. Çox təəssüf ki, pandemiya ilə bağlı olaraq bu tamaşalar göstərilmir, amma ümid edirəm ki, əsas o tamaşalar var. Tamaşaçılar Qarabağ torpağında izləyicilərə göstəriləcək. Biz bu bayramı, bayram tonqallarını Qarabağ torpağında yandıracağıq. Milli şirniyyatlarımızı orada hazırlayacağıq. Ardam teatrında göstərir o qalan 3 arka var. O arka, o teatrın direktoru mənim atam Məmməd Əmirov idi. O teatro yaratmışdı, o teatr fəaliyyət göstərirdi. Düz ömrünün axırına qədər 67-ci o teatrı yaratdı. 88-ci ilə qədər o teatrın direktoru vəzifəsində işlədi, ömrünün axırına qədər. Tanrı nəsib eləsə, bütün mədəniyyət ocaqları bərk olmuş. Onu görəndə mən o teatrın o gözəl günləri yadıma düşür və şübhəsiz ki, bu haradasa hayfın gəlir ki, gör nəyi, mədəniyyət evini, mədəniyyət ocağını o cür vəhşicəsinə dağıdır özünə. Dünyanın qədim milləti, mədəni milləti adlandırır. Allah qismət eləsin, həmin mədəni ocaqları bərpa olunsun və birinci bu arkadan siz keçəsiniz və sonra bu mədəniyyət sizin tamaşalarınız olacaq orada. Əlbəttə. Gülsəq hanım, çox sağ olun, minnətdarıq. Gəldiniz, zinətləndiriniz çıxışınızla, söhbətinizlə. Var olun, əlbəttə ki, Azərbaycanın hər bir günündə biz bir əskərik, vətən əskərləriyik həmişə. Bərabərik, bir yerdəyik. Bugün də bayram günüdür. Əlbəttə ki, buradan bütün Azərbaycan xalqını təbrik eləyirəm. Doğma Qarabağımızı səbirsizlə gözləyənləri təbrik eləyirəm. Gözləri aydın olsun. Bugün şəhid ailələrinin, şəhid analarının, şəhid bacılarının biraz ürəklərinə su səpildi. Mən də onların içində olmaqla ki, bax, torpaqlarımız alındı. Biz artıq doğma vətənimizə, torpaqlarımıza, Ağdamımıza, Cəbrayilimiza, Şuşamıza qaydacıyıq və o torpaq üçün canından keçən şəhidlərin ruhu şad olsun bugün. Onların qarşısında baş əyirik ki, bax, bu xoşbəxtliyi bəli, bizə yaşadıblar və onların ailələrinə can sağlığı arzuluyuram. Və o gün olsun ki, Emil, sənlə bərabər biz Şuşadan bu bayram çıxışlarını edək, bu verilişlərini edək. Biz hazır, həmişə deyirdik, artıq nəsib oldu. Və dövlətimiz, prezidentimiz səyi nəticəsində bizim iqid oğul aslan əskərlərimiz artıq torpaqlarımızı işğaldan azad etdilər və bugün biz bu bayramı qeyd etməkdəyik. Çox sağ olun, əzizlərim. Əziz qonşuma təşəkkür edirəm. Bu təmları bizim üçün hazırladı. Süb tezdən. Əziz xanımlar, yorulmayasınız. Həmişə xoş, ovqatda olaq. Proqramımıza rəng qatdınız.
Bəli, biz əslində böyük həvəslə proqrama başladıq. Tərtib edən əməkdaşlarımıza da təşəkkür edirik. Hazırda onlar pult arxasında əyləşiblər, amma üzdə biz olsaq da bu əməyin nəticəsi olaraq bu veriliş artıq sona çatmaq üzrədir. Çox təəssüf, sabah estafet həmkarlarımıza biz ötürəcək. Elnur və Könül sizi salamlayacaq. Bugünlük artıq biz sizinlə sağollaşırıq. Bugün yandırdığınız çıraqlar həmişə şölələnsin. O yandırdığınız odun və eyni zamanda bayram şamları həyatınıza bu ovqatı bəxş etsin. Sabahlarınız xeyir olsun. Bütün kədərdən uzaq olasınız. Bayramınız mübarək. Bayramlarınız mübarək olsun.